İpoteka krediti almaq istəyən şəxslərə güzəşt ediləcəkmi? Gənc ailələrin mənzil problemi öz həllini tapacaqmı? Bank faizləri evsiz vətəndaşlarımız üçün əlçatan olacaqmı? Yeni təkliflər ipoteka haqqında qanunda nələri dəyişəcək? Yaxın oturun, sabaha saxlamadan bütün bu sualların cavabını birlikdə axtaraq. Axşamınız xeyir. Ölkəmizdə mənzil sahibi olmağın yollarından biri də ipotekadır. Kreditin bu növündən istifadə etməklə qısa zamanda ev-eşik sahibi olmaq mümkündür. Təbii ki, şərtlər uyğun gələrsə. Elə 2005-ci ildə ipoteka və kredit zəmanət fondunun yaradılmasında məqsəd güzəşli ipoteka kreditləşməsini həyata keçirmək və bununla da vətəndaşların mənzillə təmin olunmasına yardım etmək idi. Fond yarandığı gündən 49.187 ailəyə ipoteka krediti verilib. Ayrılan kreditlər üzrə məbləğ isə 2 milyard 997 milyon 602 min 263 manat olub. Bununla belə şərtlər çoxları üçün əlçatan olmadığına görə kreditdən istifadə edə bilməyən, yaxud edib sonradan borcu ödəyə bilməyənlərin sayı da az deyil. Paytaxt sakinləri arasında apardığımız sorğu göstərdi ki, vətəndaşların əksəriyyəti mövcud ipoteka şərtlərini o qədər də münasib hesab etmir. Bu güzəşli faizlərin tətbiq olunduğu kateqoriyanı biraz gəncləndirsələr, daha əlavə şəxslər də, əlavə sosial belə deyək də, kəsimləri ora daxil eləsələr, daha yaxşı olar, gəncləndirsələr. O ki, qaldı digər güzəşsiz bankların öz vəsait hesabına verdiyi kreditlər. Bunlarda düşünürəm ki, bəli, biraz faizlər yüksəkdir. Hansısa şəkildə onu bəlkə də tənzimləmək olar ki, banklar da faizlər aşağı salsınlar. Faiz olaraq çoxdur digər ölkələrə baxanda, Avropa ölkələrinə baxanda. Yəni, az olsa yaxşı olar. 4%-dən verilir güzəşli, adi vətəndaşlarda 7%-dən verilir. 2%-dən olsa daha yaxşı olardı, mənim fikrimcə. İpoteka götürən şəxs rəhmətə gedəndə, ya onun varisi ödəməlidir pulu, ya da ki, evi əlindən alırlar da müəyyən bir ödəniş edib. Məncə, bununla bağlı qərar olsa daha yaxşı olar. Çünki həyat sığortası olunur da onsuz da. Sığortanı biraz təkmilləşdirsələr daha yaxşı olar ki, sığorta ödəsin, vətəndaşın ailəsi də əziyyət çəkməsin. Faiz dərəcəsi çoxdur. Müəyyən məsələsin orada şərtlər var ki, onlar aradan qaldırılsa yaxşı olar. Nə bilim, tutaq ki, zamin istəyirlər və s. O şeylər aradan qaldırılsa yaxşı olar. Fikrim ondan ibarətdir ki, təbii ki, neçə illərdə ödəyir adam, məsələn, müəyyən bir çətinliyə düşüb, hansısa güzəşdə getməyə dəyər. Amma evin alınması ədalətsizliyidir təbii ki. Ümumi götürə bilməyən insanlar, ödəyə bilməyən insanlar həm ipotekanın yüksək ödənişli olması, ilkin ödəniş yüksək olması, həm də insanların gəlirinin az olması. Mən çətindəki rəsmi iş yerinin olması, yəni bunlardır bu dəqiqə çətin olan. Mən özüm neçə dəfə müraciət eləmişəm, ancaq məndən rəsmi iş yeri soruşurlar. Yəni, qeyri-rəsmi iş deyim, sadə bir vətəndaşam, məsələn, dövlət gəlirimiz yox. Yəni, götürmək istəmişəm, belə alınmayıb. Şərtlərin hamıya əlçatan olmaması müvafiq sahənin fəaliyyətini tənzimləyən qanunlarda dəyişiklikləri zəruri edir. Təsadüfi deyil ki, istər Milli Məclis, istərsə də ayrı-ayrı fərdlər səviyyəsində ipoteka haqqında qanuna dəyişikliklərin edilməsi təklif olunur. Bu təkliflərin əksəriyyəti ipoteka şərtlərinin bir qədər yüngülləşdirilməsini və əhalinin daha geniş dairəsini əhatə etməsini nəzərdə tutur. Məsələn, deyək ki, hazırda ipoteka kreditindən daha çox dövlət qulluğunda çalışanlar istifadə edir. Digər şəxslərin isə bu imkandan bəhrələnməsi çətindir. Yaxud elə peşə sahibləri də var ki, onların gəlirləri çox yüksək olmasa da sabitdir. Deməli, bu kateqoriyaya aid olan vətəndaşlar üçün də ipoteka kreditindən faydalanmağa imkan yaratmaq olar. Yeri gəlmişkən, ipoteka krediti ilə bağlı səsləndirilən təkliflərdən biri bank tərəfindən ipotekaya xitam verildiyi halda əmlakın ipoteka sahibinə, yəni vətəndaşa qalması ilə bağlıdır. Təklif olunan digər bir məsələ isə varisliyi özündə ehtiva edir. Bu dəyişiklik qüvvəyə minərsə, bəzi hallarda varis ipoteka kreditini ödəməkdən imtina da edə bilər. Bəs səsləndirilən təkliflərin qanunda əksini tapması mümkündürmü? Vətəndaşların ipoteka kreditinə əlçatanlığını yaxşılaşdırmağın daha hansı yolları var? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.
Bəli, sabaha saxlamadan böyük əksəriyyəti narahat edən bir suala cavab axtaracağıq ki, ipoteka kreditində şərtlər dəyişə bilərmi? Dəyişərsə, nələr dəyişməlidir? Siz necə hesab edirsiniz? Hər kəs üçün ipotekanın əl çatan olması hansı şərtlər dəyişməlidir bunun üçün? Nələr edilməlidir? Bax, sizin fikrinizi veriliş boyunca ekranda gördüyünüz əlaqə vasitələri ilə gözləyərək müzakirəmizə başlayaraq və müzakirəmizdə iştirak edəcəklər. Millət vəkili Profesor Rüfət Quliyev. Azərbaycan Banklar Assosiasiyasının hüquqi məsələlər üzrə ekspert qrupunun rəhbəri Qorxmaz Ağayev. Daşınmaz əmlak üzrə mütəxəssis Ramil Osmanlı. Sosioloq Üzeyir Şəfiyev. Yünəkin dosenti, iqtisadçı Emin Qəribli. Vəkil Polad Mehdi. Rüfət müəllim, söhbətimizə sizinlə başlayacaq. Məsələ çox ciddidir, çünki uzun zamandır ki, hər kəsin diqqətində olan bir mövzudur və parlamentdə müzakirə olundu, qanuna dəyişikliklər təklif edildi. Siz də çox maraqlı bir təkliflə çıxış elədiniz. Özünüzdən dinləmək istəyirik. Buyurun, söz sizdədir. İlk öncə təşəkkür edirəm ki, dəvət elədiniz və iki məqama toxunmaq istəyirəm. Birinci məqam ondan ibarətdir ki, əslən sizin verilişinizin təsirini mən hiss elədim. Yadınızdadırsa bir neçə ay bundan qabaq biz ambulans maşınlarla əlaqədar böyük burada bir toplantı oldu, fikir mübadiləsi oldu və nəhayət dövlət rəhbərinin tapşırığı ilə deməli 100-dən yuxarı səhv eləmirəmsə ambulans maşınları gəldi. Deməli, ictimaiyyətin səsi, insanların səsi, ekspertlərin səsi, o cümlədən millət vəkillərin səsi kifayət qədər yəni çatdırılır, bu xahişlər, təkliflər həyata keçirilir. İkinci, Gəlin burada dəqiqləşdirək ki, bu yanvar ayının 9-unda bu il, cəmi 2 ay əvvəl efirə gedən verilişimizdə qaldırdığımız məsələyik. Xanım, vallahi billahi mən yadımdadır, hansı günüdür, amma bilirəm yarısı 1-2-3 ay bundan qabaq idi. Yəni bu qədər qısa zamanda nəticəni əldə etməyiniz bizi çox sevindirdi. Bəli, ya mən hesab edirəm ki, burada sizin də əməyiniz var və cənab prezidentin tapşırığı ilə bu belə sürətlə həyata keçirildi. Hətta bu günləri dünən Lənkəranda mənə zənglər oldu. Və dedilər ki, artıq o maşınlar ayrılıb, Lənkəranda da gedəcək. Birisi, mən Lənkəranda seçilmiş millət vəkiliyəm. Söhbət onun ondan gedmir. İkinci, mən rəsmi formada bizim Mərkəzi Bankın sədri deməli, Tale müəllimə təşəkkürümü bildirmək istəyirəm. Sözün açığı təyin olunan gündən bizim bir çox debatlarımız olub, komitə iclaslarında, əsasən sesiyalarda və bu bankların fəaliyyəti ilə əlaqədar mən dəfələrlə çıxış eləmişəm və bu bilirsiniz bizdə günləri aktiv 24 bank var səhv eləmirəmsə və bunların arasında olan o transaksiya xərcləri insanları incidirdi. Təsəvvür eləyin ki, yəni rayonlarda neçə bankın neçə o deməli aparatı dura bilər və oradan pul çıxartmaq və yaxud da ödəmək. Və bu faiz yarım 2% banklar arası Azərbaycan bankıdır, hamısı eyni bir kökə bağlıdır. Bununla əlaqədar dəfələrlə mən çıxış edirdim və sağ olsun bu məsələyə ciddi formada həll olundu və biləsiniz ki, bu artıq 1%-dən yuxarı keçə bilməz. Qaldı bugünkü məsələyə. Mən dəfələrlə çıxış eləmişəm və bizim belə deyək də bankların mövqeylərini bir çox vaxtı bir çox halda mən başa düşə bilmirəm. Başa düşməməyimin səbəbi ondan ibarətdir ki, bax, bu ipoteka kreditlərində, baxın, gənc ailələr var. Yəni, mən boş-boşuna danışmayacağım, faktla danışacağım. Gənc ailədir. Biri, deməli, televiziya kanalında işləyir, xanım məktəbdə dərs deyir və bunların maaşı haradasa 700-800 manatdır və ipoteka kreditini deməli, qeydiyyatdan keçirmək üçün bunlardan tələb olunur ki, sənin maaşın 1100-1200 olmalıdır. Abala, dövlət işində işləyən adamın, yəni maaşı bu qədərdir. Yəni, istər orta məktəbdir, istər dövlət televiziyasıdır və yaxud da deməli, başqa televiziyadır. Bunun rəsmi maaşı bu qədər deyil. Amma bunlar, bu ailə ayda 600-700 manat yəni kirəyə evə görə pul ödəyirlər. Siz bu ipotekanı imkan yaradın, götürsünlər, o 700 manatı boş-boşuna kiməsə ödəməsinlər. Həmən 700 manatı ödəsinlər ipoteka kimi.
Ve bu çok vacib bir meseledir neye göre? Bugünleri elə bir hal yaranıbdır xanım. Deməli, kiçik sahibkarlıqla, mikro sahibkarlıqla, hətta orta sahibkarlıqla məşğul olan insanlar, onlardan da tələb olunur, sən bizə arayış göstər ki, sən filan qədər maaş alsan. Bu sahibkarlıqda maaş söhbəti yoxdur. Sahibkarlıqda qazanc var. Ola bilər həmən ay 500 qazanar, ola bilər gələn ay 5000 qazanar. Yəni bu insanlar onu biləsiniz və Milli Məclisdə artıq neçə illərdir biz çıxış eləyirik. Mən bugünləri Milli Məclisin adı çəkildi və axırıncı dəfə də çox hörmətli Siyavuş müəllim çıxış elədi, ondan sonra mən çıxış elədim və bu təklifi verdim. Oturun bir düşünün. Yəni bu evi onsuz girov qalır. Yəni başqa burada qaçası yer yoxdur. Hamı da burada başa düşür ki, 25 ilə burada oturanlar hamısı bu elementardır. Kalkulyator da lazımdır. Yəni 3 qat pul ödəniləcək. Yəni 50 minli evin 150 min pul ödəniləcək. Siz də buna arxayınsınız, bilirsiniz ki, bu ödəniləcək. Ev girovdadır. Ona görə mən orada da çıxış elədim və yenə də deyirəm və bir də təklif eləyirəm. Siz tək dövlət yəni qulluğunda olan yüksək maaşlı insanlara deməli fikrinizi tutmayın. Siz gəlin başqa adi gənc ailələrə düşünün. Bunlara kömək eləmək lazımdır. Bunlar həmən vəsaiti ödəyirlər, deməli hansı evdə qalırlar kirayə, həmən pulu ödəsinlər və evlərini alsınlar. Başqa dəyişikliklərlə əlaqədar, mən kifayət qədər fikrimi bildirdim, müsbətdir. Həqiqətən Azərbaycanda, yəni ipoteka ilə əlaqədar böyük addımlar atılır. Amma əfsuslar olsun ki, bizim bank strukturlarında onları da kime toxunursan, deyir ki, bizdə şəxsi mülkiyyətdir, özəl mülkiyyətdir, odur, budur. Bala, bu özəl mülkiyyət də olsa, bu xalq üçün də işləməlidir. Başa düşürəm, qazanmalıdır. Hansı bankın qabağına gedirsən, elə bir binadır, Amerikadakı ağ evdən biraz balacadır. Gəlin elə bu yerdə Rüfət müəllim, biz istəyirik ki, elə Qorxmaz bəylə müzakirəmiz davam etdirir. Qorxmaz, səslənən fikirlərə münasibətiniz var mı? Münasibət ondan ibarətdir ki, bizim hörmətli deputatımızın səsləndirdiyi fikirlər çox önəmlidir. Yəni, həqiqətən də vətəndaşlarımızın ipotekaya əl çatanlığını, ipoteka kreditlərini götürməsinə olan müəyyən məhdudiyyətlər, həm hüquqi, həm maliyyə, həm digər problemlər aradan qaldırılmalıdır. Bu vacib məsələdir. Hər kəs və dövlətin əsas məqsədlərindən biridir ki, öz vətəndaşlarının mənzil hüquqlarını həyata keçirsin və bu prosesdə banklar da əsas həlledici yerə sahibdirlər və bu funksiyanı icra edirlər. Banklar dövlətin ipoteka demək, kreditlərinin yerləşdirilməsində öz üzərinə məsuliyyət götürülmüş bir strukturdur. Dövlət tərəfindən ayrılmış vəsaitlərin yerləşdirilməsinin təbii ki, müəyyən şərtləri var. Həmin şərtlər çərçivəsində banklar kreditləri verirlər və mən açıq yəni müəyyən məsələləri etiraf etmək məcburiyyətindəyəm ki, yəni dövlət publik vəsaitlərin yerləşdirilməsi ilə bağlı şərtlər bankların yəni öz vəsaitləri, öz daxili kreditlərini yerləşdirmə şərtlərindən müəyyən qədər daha ağır olur bəzən. Əlavə şərtlər, əlavə sənədlər, əlavə prosedurlar və maliyyə tələbləri, yəni maliyyə tələbi nədir? Ödəmə qabiliyyəti. Ödəmə qabiliyyəti bankda yalnız rəsmi məlumatlar əsasında müəyyənləşdirilə bilər. Rəsmi məlumatlar olmayan yerdə bank həmin vəsaiti kiməsə yəni heç bir sənəd olmadan verə bilməz. Buna görə məsuliyyət daşıyır və bu işin bir tərəfidir. Məsələnin illik dövriyyəsinə baxıb qərar vermək olmaz mı? Çox üzr istəyirəm. Məsələnin başqa bir tərəfi ondan ibarətdir ki, bank belə deyək də onun vəsaitlərinin 75-80% cəlb olunmuş əmanətlərdən ibarətdir. Banklar məsuliyyətli şəkildə bu vəsaitləri yerləşdirməlidirlər və banklar əslində bəli, son məqsədi gəlir əldə etmək olsa da, bankların üzərinə istər bank fəaliyyəti qanunvericiliyi, istər vergi qanunvericiliyi, istər digər prudensial tələblər o səviyyədə qoyulub ki, bank sektoru həmişə dövlətin nəzarətindədir. Yeganə biznes sektordur ki, yəni bu sahədə çoxsaylı qaydalar, qanunlar, tələblər, gündəlik nəzarət var və bank özü də təbii ki, istəyər ki, hər kəsə kredit versin. Sonda gəlir əldə olunacaq
biznesin sahibləri, dövlət daha çox bundan qazanacaq, vətəndaşlarımız qazanacaq. Ancaq təbii dövlətimizin həyata keçirdiyi şəffaflaşma siyasəti çərçivəsində bu proseslər günü-gündən daha da həll olunur. Yəni, məsələn, siz qeyd elədiyiniz kimi 700 manat və ya üstünə 500 manat təbii ki, o adama ayrılacaq kredit məbləği riyazi hesablamalar əsasında həyata keçirilir və müəyyən hallarda sistem özü çıxardır ki, sizə kredit vermək olar, yoxsa vermək olmaz. Yəni, əgər bu, üzr istəyirəm, bu məsuliyyəti, əgər sistem deyirsə və ya qaydalar deyirsə ki, vermək olmaz, kim onun məsuliyyətini öz üzərinə götürə bilər? Ancaq kim götürə bilər? Mən onu sizə deyim. Yəni, normalda istənilən biznes sektorunda publik maraqlar varsa, həmin publik maraqları təmsil etmək üçün, həyata keçirmək üçün bəlli bir publik vəsaitlər və publik öhdəliklər götürülməlidir. Gəlin bir sadə özü istəyirəm. Gəlin bir sadə dildə danışaq. Qəşəng danışdınız. Mən başa düşürəm. Sizin korporativ marağınız var. Onu başa düşürəm hamısını. Amma bir məqama toxunaq. Sizə lazımdır hansısa qanunda dəyişikliyi, biz hazır. Mən əlimi qaldırıram və inandırım sizi ki, onlarla, millət vəkilləri ilə danışacağım və biz bunu, sizin mövqeyinizi insanlara kömək eləməyə. Mən burada heç bir fikrim yoxdur ki, deyəm, siz haqsızsınız, biz haqlıyıq. Burada haqsız, haqlı söhbəti gedmir. Dövlətin siyasəti var, razıyam. Dövlətin qanunu var, onu da razıyam. Amma mən də sizə sual verirəm. Biz indi kiçik, mikro və orta sahibkarlığı dəstəkləyirik. Dövlət istənilən formada bunlara kömək göstərir. Sizcə nə edə bilərik ki, bu insanlar da gəlsin, alsın və bunlar da hazır olsun. Bizim gənc ailələr çoxu, biləsiniz onu. Nəyə görə ayrılırlar? Siz bilirsiniz nə qədər ayrılma faizi var. 50-dən yuxarıdır. Bu, böyük, dəhşətli bir problemdir. Gənc ailələr isə 6 ay, 1 il, il yarım yaşamır, ayrılır. Ona görə ki, şərait yoxdur. Ona görə mən sizdən xahiş eləyirəm. Yəni, çox-çox üzr istəyirəm sizdən də, sizdən də, bizim tamaşaçılardan da. Nə təkliflər var konkret? Bugünləri Milli Məclis istənilən konkret dövlətin siyasətinə uyğun olan dəstixətli ilə gedənə biz razıyıq. Biz onu dəstəkləyəcəyik. Bəs millət vəkili nə üçündür? Milli Məclis nə üçündür? Biz neçə qanunları belə dəyişmişik? Gəlin, bilirsiniz, bu şeyləri qoyaq qırağa və real formada işləyək. Görürsünüz, neçə nəfər adam? Bir nəfər adam orada demədi ki, mən razıyam. İstəsəz, sabahları ikimiz. Çıxaq şəhərin ortasına, bax, mən nişanı da vuracam. Siz də bir yerdə soruşaq, mikrofonsuz. Elə belə, mən olsa şəhərdə gəzirəm insanların. Ona görə sizdən xahiş edirəm. Nə təkliflər lazımdır? Özdə mən sizə deyim ki, bir günləri banklarda, yəni mərkəzi bankda kifayət qədər çox profesional, yüksək profesional insanlar oturubdur. Onlar həm dövlətin mənafiyini qoruyur, həm insanların. Ona görə mən hazır. Yeri gəlmişkən bir məqamı da qeyd edək ki, biz elə bugün sabah saxlama studiyasında ipoteka kreditlərində şərtlər dəyişə bilərmi sualını verərkən müzakirəmizə iştirak etmək üçün Mərkəzi Banka və İpoteka və Kredit Zəmanət Fonduna müraciət etdik. Onlar isə iştirak etməkdən imtina etdilər. Qorxmaz bəy isə Banklar Assosiasiyasının təmsilçisidir. Və bir mütləq bir əlavə eləyək ki, verilişimizdə iştirakdan imtina edən qurumun hər ikisi səbəbini belə göstərdi ki, mövzu bizə aid deyil. Fəxri müəllimdir də deyəsən, fəxridir. Yox, ipotekalara baxan. Beləmi? Bəli. O kosmosdur. Ona dəfələrlə zəng vurmuşam, dəfələrlə məktublar yola salmışam. Nə hay gəlir, nə o gəlir. Yəni, onu görürsünüz, rəsmi də deyirəm. Elə bir insan nə qədər öz iş yerindədirsə, səhv eləmirəm, bizim keçmiş çox hörmətli millət vəkilinin oğludur. Çox da gözəl tanıyıram. Gəlin, işləyək bir yerdə, problemləri həll eləyək. Amma ona qalsa o iş nə həll eləyək. Bizim məqsədimizə məhz müzakirəni təşkil etməyik. Hər iki qurumun mətbuat katibi Namiq Əliyev və Namiq Mayılov əməkdaşlarımıza bildirdilər ki, mövzu bizə aid deyil, buna görə də müzakirədə iştirak etməyəcəyik. Amir bəy, sizə üst tutacaq. Buyurun, sizin niyyətlər alıb Amir bəyə dönəcəyik. Təbii ki, çox sevinirik ki, bu məsələyə sizə toxunursunuz. Çünki bu həm də bank sektorunun marağındadır. Bu istiqamətdə istənilən təkmilləşdirməyə bank sektoru olaraq biz hazırıq və həm də belə deyək, Mərkəzi Bankla Banklar Assosiasiyası, banklar paralel olaraq istənilən dövlət orqanları ilə bizim
İşçi qruplarımız var. O təklifləri biz təqdim edirik və o təkliflər sırasında bu məqamlar da öz əksini tapır. Bank sektorunda ümumiyyətlə bank kreditləşdirilməsinin artırılması üçün, inkişaf etdirilməsi üçün bəlli bir hüquqi problemlər var. Onların həlli ilə bağlı biz Ali Məhkəmə ilə biz görüşlər keçirdik və öz problemlərimizi deyirik və qəbul da olunur. Bütün nə problemlər də var. Sadəcə yenə də biz problemlərin mövcud olmadığını demirik, problemlər var. Ancaq həll olunması üçün hər cür təşəbbüsə biz hazırıq. Ramil bəy, ipoteka şərtlərinin dəyişdirilməsi ilə bağlı siz nələr təklif edirsiniz? Hansı təkliflər olmalıdır ki, insanlarımız üçün bu ipoteka kreditləri nəhayət ki, əlçatan olsun? Deməli, ilk növbədə mən istərdim bir məsələyə münasibətimi bildirim ki, ipoteka dedikdə biz dərhal Dövlət İpoteka və Kredit Zəmanət Fondu tərəfindən vətəndaşa verilən ipoteka kreditlərini başa düşməməliyik. Burada söhbət arxasında girov təminatı kimi daşınmaz əmlak dayanan bank və vətəndaş arasında və yaxud bank olmayan kredit təşkilatı ilə vətəndaş arasında bağlanan müqavilələrdən gedir söhbət. Və bir məsələni də qeyd edim ki, zəmanətli kreditlərdə, hansı ki, ipoteka kredit zəmanət fondu tərəfindən zəmanət verilir, zəmanətli kreditlərdə ümumiyyətlə belə bir öhdəliyin gələcəkdə vərəsə tərəfindən icra olunması məsələsindən söhbət getmir. Bu mənada hesab edirəm ki, bu məsələləri bir qədər qarışdırmadan, indi yəqin ki, Polad müəllim, yəni hörmətli vəkilimiz o məsələlərlə bağlı, hüquqi tərəfləri ilə bağlı daha detallı və ətraflı şəkildə məlumat verəcək. O ki, qaldı hansı təkliflərin irəli sürülməsində. Hörmətli millət vəkilimiz də çıxış edir. Tutaq ki, mən bu məsələyə bir neçə dəfə toxunmuşam. İstərdim ki, bir daha qeyd edim. Biz bəzən işə götürənin, ümumiyyətlə, məşğulluq haqqında qərarları qəbul edən və onun icrası ilə məşğul olan müvafiq icra hakimiyyəti orqanlarının, digər təşkilatların da məsuliyyətini nədənsə sonuncu tərəfin üzərinə, yəni belə deyək də, ipoteka verənin üzərinə, yəni bankın üzərinə yükləməyə çalışırıq. Məsələ belə deyil, belə də olmamalıdır. Yəni, tutaq ki, kütləvi informasiya vasitələri, yəni media haqqında qanun dəyişəndən sonra güzəşli ipotekaya əlavə olundular. İndi gəlin bugün bir monitoring aparaq, baxaq görək o kütləvi informasiya vasitələrinin əməkdaşlarının hansı neçə faizi o şərtlərdən yararlanmaq imkanındadır. Baxmayaraq ki, bugün bir jurnalist, gənc jurnalist 1200-1500 manat əmək haqqı alır, amma işə götürənlə arasındakı əmək münasibətlərinin rəsmiləşdirilməsi məsələsində rəqəmlər tamamilə fərqli olur. Məndə situasiya fərqli idi. Burada başqa bir məsələ də var. Çünki jurnalistlər həm də əmək haqqından fərqli olaraq bir də qonorar alırlar ki, həmin sənədlərdə də qonorar deyil, məhz əmək haqqı göstərilir. Nəticədə o rəqəmlər, məsəl üçün, Ürfanın hekayəsini dinləyin, görün necə bir macəra yaşayıb Ürfan. 2022-ci ilin sonunda məhz jurnalistlər daxil edildikdən sonra güzəşli ipoteka kredi məsələsinə 2023-cü ilin yayındakı müraciətdə artıq gənc ailə olaraq 5 il və 35 yaş kateqoriya daxil idi və deyildi ki, biz elanı vermişik yanvarda, fevralda bitib. Və səhv etməmsə cəmi bir nəfər ya iki nəfər yararlana bilib həmin o dediyiniz güzəşli kateqoriyadan. Oktyabrda artıq isə 35 yaş tamam olur. 35 yaşdan sonra demək ki, mən artıq ya jurnalist deyiləm, ya da gənc ailə olaraq artıq qocalmış ailə keçir. Bu artıq tamam başqa bir problemdir. Yəni, müəyyən mənədə problem hamısı hara gəlir, nəyə çıxır? Hansı ki, bugün... Gənc ev ala bilmir, Rüfət müəllimin dediyi kimi. Hətta Dövlət Təhlükəsizlik Xidmətinin belə artıq problemə müdaxiləsinə qədər gətirib çıxarır ki, belə deyək də, Dövlət Təhlükəsizlik Xidməti bugün Azərbaycanda ipoteka kreditlərinin verilməsində, mənzil alınmasında prosesə nəzarət etmə məcburiyyətində qalır. Bu artıq başqa bir söhbətin mövzusudur. Hesab edirəm ki, Qorxmaz müəllim bu məsələlərlə bağlı daha detallı şəkildə məlumat verə bilər. Amma mənim fikrimcə, bugün Azərbaycanda, belə deyək də, banklar tərəfindən, xüsusilə özəl kommersiya bankları tərəfindən, əhaliyə ipoteka kreditlərinin, yəni sırf daxili resursları hesabına, yəni dövlət vəsaitləri hesabına deyil, daxili resursları hesabına vətəndaşlara ipoteka kreditlərinin verilməsi ilə bağlı təkliflər var. Məsələn, 4%-dən, 5%-dən başlayan ipoteka şərtləri təklif olunur. Müddəti 25-30 il müddətinə qədər və s. Hesab edirəm ki, bu istiqaməti inkişaf etdirməliyik. Bunun üçün inkişaf etməli olan alətlərdən biri də sığortadır. Amma təəssüflər olsun ki,
Biz bugün paralel olarak, məsələn, Bayğı Rüfət müəllim qeyd elədi, Talih müəllimə də təşəkkür elədi. O, mən hesab edirəm ki, bankların inkişafı, o transaksiya xərclərinin azaldılması məsələsi ilə yanaşı, biz paralel sığorta şirkətinin inkişafı barədə danışa bilmirik. Danışa bilmirik, təəssüf olsun ki. Məsələn, mən gedirəm, məni, belə deyək də, əqd zamanı, sığorta şirkəti məcburən mənə sığorta müqaviləsini imza attırırsa, bu öz öhdəliyini icra etmir. Etmək istəmir. Şərtlərin əlçatanlığı məsələsinə gəlincə, nəzərə almalıyıq ki, bazarda bugün çox fantastik qiymət artımları gedir. Bugün ipoteka, ümumi ipoteka kreditlərində maksimum məbləğ 150 min manatdır. Güzəşildə 100 min manatdır. 100 min manat 4 faiz. Kütləvi informasiya vasitələrindəki dostlarımızın əksəriyyətinin sualı qarşısında mən aciz qalıram. Niyə? Çünki 100 min manat alır, vəsait verilir ona. 10 min manat və yaxud 15 min manat da 10% ilkin ödənişdir. Soruşur ki, 110 min manata mən hardan mənzil tapa bilərəm? Mən aciz qalıram o suala cavab verməyə. Çünki 110 min manata bugün bazarda faktiki olaraq, yəni şəhər daxilində və şəhər mərkəzinə yaxın olan ərazilərdə yalnız bir otaqlı bəzi istisna mənzillər almaq mümkündür. İki otaqlıları da bərbad vəziyyətdədir. Təmirsiz mənzilləri almaq mümkündür. Gəlin, onlar da təklifdə yox. Onlar da təklifdə yox. Etiraf edə bilərikmi ki, güzəşli ipoteka kreditində verilən məbləğ, hətta şərtlər belə müəyyən mənada vətəndaşın ev almasına şərait yaratmır? Təbii ki, şərtlər məsələsinə ayrıca müzakirə açmaq olar, şərtlər məsələsinə yenidən baxılmalıdır. Çünki zaman-zaman bu məsələlərlə bağlı müzakirələr gedib. Məsələn, məsələn, konkret olaraq şərtlərdə nələr dəyişməlidir? Məsələn, nəyi dəyişməliyik biz? Hesab edirəm ki, məsələn, 8%, 4% məsələsində müəyyən yumşaldılmalar olmalıdır. Çünki 2007-ci ildə ipoteka prosesi başlayarkən müəyyən olunmuş faiz dəhlizidir. Düzdür, bugün zəmanətli kreditlərdə bu 7%-ə qədər ümumi ipotekada azaldıla bilir. Amma mövcud bazar konyunkturasını nəzərə alsaq, qiymətləri nəzərə alsaq, hesab edirəm ki, bir qədər ağırdır və ipoteka əlçatanlığına mane olur. Amma bütövlükdə, məsələn, ipoteka üzrə dinamikaya baxsaq, görəcək ki, ilbeildən ipoteka verilməsi, yəni kreditlərinə ayrılan vəsaitlərin həcmi artan dinamikayla davam edir. Ona görə də mən hesab edirəm ki, bəli, artan dinamikanı biz təmin edirik, amma nəyin hesabına, bayaq Rüfət müəllim də toxundu, tutaq ki, niyə dövlət qulluqçusu bundan istifadə etməlidir, hərbi qulluqçu istifadə etməlidir, amma deyək ki, ipoteka kreditlərinin verilməsinə daha böyük fayda verən sahibkar bundan istifadə etməməlidir. Və yaxud vəkillər. Bəli, çünki o sahibkarın ödədiyi vergilər hesabına məbləğlər formalaşır. Yəni, sahibkarların, bəli, siz qeyd etdiyiniz kimi vəkillərin, daha digər qrupların bu prosesdən daha səmərəli və daha rahat şəkildə istifadəsini təmin etmək üçün şərtlərin dəyişməsinə ehtiyac var. Düzdür, başa düşürəm, elektronlaşmadır, belə deyək də, dövlət rəqəmsallaşmanın tərəfdarıdır, amma mən hesab edirəm ki, burada prioritetlər mütləq şəkildə qorunmalıdır. İndiki söhbət vəkildən düşdü, gəlin vəkil sözü dinləyək. Polad bəy, ipoteka ev almamısınız ki? Mən ipoteka ev almışım. Deməli, elə sizin təcrübəniz demək olar ki, bu sahədə bilin də ev alan şəxs kimi də genişdir. Biz istərdik bu dəyişikliklər barədə daha ətraflı bizə danışasınız. Çünki Ramil bəy deyir ki, hüquqi tərəfdən bir izaha ehtiyacı var. Deməli, əvvəla onu bildirək ki, ipoteka dedikdə, burada təsəvvür formalaşır, biz danışırıq ki, güzəşli ipotekalardan 4%-8%, amma əslində ipoteka öhdəliyin icrası üçün daşınmaz və daşınar əmlakın girovudur. Yəni, bildiyimiz kredit üçün qoyulan girovdur. İpoteka anlayışı budur. Mən öz verdiyim suala uyğun olaraq Milli Məclisə təklif olunan son dəyişiklik layihəsi barədə danışmaq istəyirəm. Bu dəyişiklik layihəsi sadəcə ipotek haqqında qanuna yox, eyni zamanda mülki məcəlləyə edilmiş dəyişiklik layihəsidir. Mülki məcəllənin 316-cı maddəsini ipotekadan imtina və ipoteka tələbindən və ipotekadan imtinanı əhatə edir. Eyni zamanda zaminin məsuliyyətini 472-ci maddəni, eyni zamanda ipoteka haqqında qanunun 48-ci maddəsi ipotekaya xitam verilməsi məsələlərini tənzimləyir. Mən hesab edirəm ki, təklif olunan dəyişiklik kifayət qədər pozitiv dəyişiklikdir və vətəndaşların, ipoteka götürənlərin xeyrinə olmuş bir dəyişiklikdir. Bu nədən ibarətdir? Deməli,
hal-hazırki qüvvədə olan qanunun tələbinə görə ipoteka tələbindən və ipotekadan ipoteka saxlayan imtina etdikdə bu əmlak keçidi kreditorun mülkiyyətinə. Yəni bankın, yəni ipoteka saxlayanın balansına keçirdi, mülkiyyətinə keçirdi. Təklif olunan dəyişikliklə, müzakirə olunan dəyişikliklə isə bu imtina olacağı təqdirdə ipoteka ipotekaya xitam verilir ümumiyyətlə. Xitam verilir. Ancaq xitam o vaxt hüquqi qüvvəyə malik olur ki, həmin ipoteka verilmiş xitam daşınmaz əmlakın reyestrində qeydiyyatda və yaxud daşınmaz əmlakın reyestrində qeydiyyat alınmış olsun. Eyni zamanda yəni bu mahiyyət ondan ibarətdir ki, yəni o imtina verilərkən həmin o əmlak vətəndaşı bu ipotekaya götürənin mülkiyyətinə qalır. Bir düzəliş eləmək istəyirəm Polad müəllim. Elə bil qanunda o məsələ var idi, ancaq reallıqda o deyildi. Tətbiq olunmurdu. İşlək deyil. Yəni normalda ipotekaya tələb yönəldilmə prosedurları var. O prosedurlar çərçivəsində hərraclardan sonra bank onu məcburən alır. Bəli. Hə, ancaq reallıqda yox idi. O dəyişikliyi daha çox birbaşa yox idi, dolayısı var idi. Hə, hə. Biz sadə tamaşaçı daha aydın başa düşsün deyə biz maksimum minimum indirimə sadə dildə danışaq və daha aydın izah edək. Faiz mi düşəcək, ilkin ödəniş mi azalacaq, yoxsa məbləğ azalacaq? Zaminin məsuliyyəti ilə bağlı məsələ xüsusi vurğulayım. Bax, indiyənə qədər ki, qüvvədə olan qanunvericilik aktımıza görə zamin borclu ilə birlikdə məsuliyyət daşıyırdı, götürülmüş kredit öhdəliyinin icra olunması ilə bağlı. Eyni zamanda həmin o zamin borclu ilə birlikdə eyni həcmdə məsuliyyət daşıyırdı. Yəni faizlərdə, kreditorun borcu tələb etməsi ilə bağlı çəkdiyi xərclərdə eyni həcmdə məsuliyyət daşıyırdı. Bu o deməkdir ki, sabah borclu öldükdə... Dünyasını dəyişdirdi. Öldükdə belə bir şey deyil də, yəni rəsmi adı öldükdədir bunun. Öldükdə dünya, başqa dünyasını dəyişdirdi. Müsəlman dilində belə rəhmətə dünyasını dəyişdirdi. Buyurun. Öldükdə zamin məcburdur ki, öhdəlikləri icra eləsin. Lakin təklif olunan dəyişikliklə mirası qəbul edənə qədər, yəni ölmüş adamın varisləri mirası qəbul edənə qədər zaminin öhdəlikləri dondurulur, dayanır. Yəni bu o deməkdir ki, sabah mirası götürən şəxs qəbul edən şey, o qəbul etməsə, varis qəbul etməsə, həmin zamin, mən belə başa düşürəm ki, öhdəliklərdən azad olur, məsuliyyətdən azad olur. Bir münasibət bildirim. Sonra bildirərsiniz. Bunun davamı da var. Bəli. Və bir də ipoteka xitam verilməsinin əsasları qanunda 48-ci maddədə dəyişikliklərə həmin bu tələbdən imtinanı da ora əlavə etdilər. İndiyənə qədər necə idi? Bu tərəflərin qarşılıqlı razılığı ilə və yaxud da əsas öhdəlik icra olunduqda və yaxud da ipoteka predmeti olan əmlak məhv olunduqda xitam verilirdi. Eyni zamanda ipoteka haqqında qanuna ediləcək dəyişikliklə həmin bu ipoteka tələbindən imtina ediləcəyi təqdirdə də buna xitam verilir. Buyurun. Mənim hörmətli kolleqamın demək, qeyd etdiklərini əlavə olaraq mən şəxsi münasibətimi bildirirəm. Burada baş verən dəyişikliklər qanunvericilikdə tamamilə hüquqi xarakterli dəyişikliklər. İpoteka kreditləşməsi ilə, dövlət xətti ilə həyata keçirilən kreditləşməyə, yəni birbaşa, yəni Polad mənim də yəqin ki qeyd eləyər, elə bir müddəyə mən rast gəlmədim. Əsasən dəyişikliklər sırf hüquqi, hüquqi xarakterli dəyişikliklərdir və orada əsas məqam zaminlə bağlı olan məsələdir. Orada Polad mənim tamamilə haqlı deyir, sadəcə orada bir əlavə var, orada subsidiar, belə deyək də, zaminliyi, ümumiyyətlə çox üzr istəyirəm, mənim hörmətli kolleqam qeyd elədi, ipoteka nədir? İpoteka öhdəliyin icrasının təmini usuludur. Nədir? Bir nəfər başqa adamdan borc götürəndə deyir ki, gəl evimin açarını verirəm sənə, narahat olma da, qaytaracağım bu evi, pulu sənə qaytar. Qaytarmasam ev sənindir. Bizim hamımızın təfəkküründə belə bir formalaşıb. İpoteka onun hüquqi formasıdır və onun daha müasir, hər bir tərəfin hüquqlarını qoruyan modeldir. Bu modeldə şəxs öz əmlakını banka, girov və banka və üçüncü şəxsə. Yəni, bir misal gətirəcəyəm. Bu yaxınlarda biz dövlət yol polisinə müraciət etmişdik ki, bir alan və satan var. Avtomobil yox. İki şirkət arasında kontrakt bağlanır. Həmin kontrakt əsasında bir şirkət digər şirkətə nisiyə mal satır 3 aylıq müddətə. Və bunun müqabilində həmin malı alan şirkət öz avtomobillərini
həmin satan şirkətə girov qoyur, ipoteka qoyur. Dövlət yol polisində bu müqaviləni ümumiyyətlə qəbul eləmədilər. Dedilər, bizim təcrübəmizdə belə bir şey olmayıb. Hərçənd ki, ipoteka qanunvericiliyinə görə də, mülki qanunvericiliyə görə də, təkcə bank sektorunda deyil ipoteka, digər sektorlarda da ola bilər. Və bu sadəcə öhdəli icrasının təmini üsuldur. Necə ki, zaminlik. Biri digərinə zamin durur ki, narahat olma, o kişi borcu ödəyəcək. Ona görə bu öhdəli icrasının təmini üsullarıdır və O məsələyə də münasibət bildirəsiz ki, tamaşaçılar üçün daha aydın olsun. Sonra mütləq digər məsələləri müzakirə eləyəcəyik. Bəs siz ipoteka şərtlərindən razısınızmı? Bizə yazın, biz də qısa aradan sonra davam edəcəyik. Sabah saxlamadan ipoteka kreditində şərtlər dəyişə bilərmi sualını vermişik və ümumilikdə ipoteka kreditlərlə bağlı bir çox suallar var ki, elə studiyamızdakı qonaqlarla birgə həmin o suallara cavab axtarırıq. Sosioloq Üzeyir Şəfiyev ilə davam edəcəyik. Üzeyir müəllim, baxın, biz hər nə qədər dəyişiklikləri müəyyən bir hüquqi tərəfdən izahını versək də və yaxud da ki, bu krediti artıq alan şəxslərə zaminliyə aiddir qeyd eləsək də, tamaşaçılar artıq başladığımız bu müddət ərzində bizə məhz ipoteka kreditinin bundan əvvəl məlum olan və ya da ki, məlum olmayan qaydalarından suallar verirlər. Biz də təbii olaraq həmin o suallara cavab axtararkən ümumilikdə ipoteka kreditinə aid sualları səsləndirməli istəyirik. İstəyirik bir sosioloq baxışı alaq və ümumilikdə bugün bir Azərbaycan vətəndaşı üçün ipoteka krediti əldə edərkən, əldə etmək istəyərkən hansı çətinliklərlə qarşılaşır və bunun sonrakı fəsadları nədir bu haqda danışasınız? Bilirsiniz, ipoteka əslində Avropada, qərb ölkələrində biraz əvvəl tətbiq olunmağa başlayıb və o tətbiq olunduğu dövrdə yəqin təsdiqləyərsiniz ki, Avropada da ipoteka böhranları var idi. Yəni ki, vətəndaşların narazılığı var idi və böyük bir böhranlar yaşadı bununla bağlı. Hətta pandemiyadan əvvəlki dövrdə böyük bir ipoteka böhranları oldu. Çünki əhali bir ömür az qala bu ipoteka kreditləri ödəmək, həyatın ancaq buna fokuslamaq bu Avropa adamı üçün, qərb adamı üçün çox böyük bir psixoloji bir problem yaradırdı və Azərbaycan da ipoteka kreditləri ilə bağlı təcrübəni tətbiq eləməyə başlayıb. Ancaq mən istəyərdim ki, bu tətbiq imitasiya xarakterli olmasın, yəni təqlid xarakterli olmasın. Yəni Avropa ölkələrində var, qərb ölkələrində var, bizdə də var, göstəri xarakterli olmasın. İndiki şərtlər təqribən göstəri xarakterlidir. Nə baxımdan? Çünki əgər biz ictimai rəy sorğusu keçiriksə və kontent təhlil edirsə, mətbuatda, saytlarda insanların ipoteka şərtlərinə münasibətini təhlil edirsə, biz görürük ki, insanların mütləq əksəriyyəti ipoteka şərtlərindən narazılıq eləyir. Bu vaxtlar da sorğu keçirdiniz, gördünüz ki, orada məmnun qalan yox idi. Nədir bu əsas çətinliklər nədir? Çünki insanların gəlirləri ilə, məvacibləri ilə ipoteka və bankların ipoteka şərtləri arasında böyük bir uçurum var, böyük bir deməli məsafə var. Əlbəttə banklar özlərini müdafiə eləmək üçün belə bir deməli arqument əldə rəhbər tutdular ki, ipoteka şərtlərində çoxlu risklər var. Yəni riskli ümumiyyətlə prosesdir bu. Həm banklar sarıdan, həm də ipoteka götürənlər tərəfindən risklər var burada. Hər iki tərəf üçün əslində riskli bir prosesdir bu. Üfət müəllim də deyir ki, ortada mənzil var, ödəyə bilməyəcəyindən alacaqsınız. Bəli, ipoteka zaten girov deməkdir. Yəni girov müqabilində verilən deməli pul deməli pul yəni ipotekasında girov əsasında realizə olunan bir prosesdir. Bu baxımdan mən hesab edirəm ki buna uyğun əgər bir Azərbaycan sosial dövlət quruculuğu prosesi keçirən bir ölkədir və sosial dövlət istiqaməti götürmüşsə kreditlər də hesab edirəm ki ipoteka kreditləri eləcə də güzəşli mənzillərlə bağlı o ümumiyyətlə o siyasət də vətəndaş mərkəzli olmalıdır. Yəni vətəndaş mərkəzli olmaq üçün də biz çalışmalıyıq ki vətəndaşların gəlirlərinə uyğun kredit faizləri müəyyənləşdirir. Misal üçün, ümumi kreditlər 8%, amma güzəşli kreditlər 4% müqabilində. Gəlin görək, bu vətəndaşlar bunun öhdəsindən gələ bilərmi? Bayaq Rüfət Mərəm çox maraqlı bir məsələ qaldırdı. Əslində, vətəndaşlar söhbət mənzili olmayan vətəndaşlardan gedir. Onsuz da kirayədə qalırlar və kira haqqı ödəyirlər, düzdürmü? Belə bir təcrübə var. Avropa ölkələrində də qonşu qardaş Türkiyə Respublikasında belə bir təcrübə var. Vətəndaş kira qaldığı, vətəndaşdan bəlli evlər tikilir, verilir ona kira şəklində və o kira bəlli bir müddətdən sonra vətəndaşın mülkiyyətinə çevrilir. Bax belə bir təcrübədən istifadə edirlər. Bizdəki o kirayə evlər nümunəsini demək istəyirsiniz? Təqribən bizdə fraqmental səviyyədədir, bu kütləvi səviyyədə deyil. Yaxud məsələn qardaş Türkiyədə çox gözəl bir təcrübə vardı. Bir neçə il qabaq bu, daha doğrusu keçən il bu tətbiq olundu.
olundu. Gənc ailə deməli bir layihəsi idi bu. Özəlliklə də bayaq Rüfət müəllim qaldırdığı məsələyə görə ki, gənc ailələr ümumiyyətlə ailə gənclərin ailə qurmağa motivasiya eləmək üçün, onları təşviq eləmək üçün, eyni zamanda ailə böhranlarının qarşısını almaq üçün Bəli. Türkiyədə məsələn belə bir fond yaradıldı. Gənclər fondu ki, yaradıldı. Bu fond məsələn gənclərə bir il güzəştsiz, daha doğrusu faizsiz kredit verir. Bir il ərzində faizsiz. 4 il ərzində də onu ödəmək imkanı verir. Güzəştli şərtlərlə ödəmək, o krediti ödəyə bilər. Həmin gənc o evi mənzillənmək üçün, mənzilə sahib olmaq üçün. Bax, belə bir sosial layihəni biz Azərbaycana tətbiq edə bilərik. Və digər bir məqam ondan ibarətdir ki, bu kreditlərlə bağlı mən ümumiyyətlə gileylərə baxıram, məlumatları təhlil edirəm. Həm bankların gətirdiyi arqumentləri, həm benefisiarların, yəni vətəndaşların müraciətini təhlil edəndə biz görürük ki, sanki banklar burada maksimum gəlir əldə etmək istəyir və vətəndaş isə vətəndaş üçün isə məsər deyil, əlçatar deyil bu. Çünki yenə deyirəm, həm gəlirlər baxımından, həm də orada bəzi öhdəliklər var, hüquqlar var, vəzifələr var. Nədənsə banklar daha çox vətəndaşın, yəni kredit götürənin vəzifələrinə daha çox fokuslanır, öhdəliklərinə fokuslanır. Ancaq onların hüquqları ilə bağlı məsələ hesab edirəm ki, bir qədər kənarda qalır. Bu baxımdan bəzən də vətəndaşlar bilmədən hansı riskin altına girir. O riski gözə almadan ipoteka kreditləri götürür və böyük bir borclanma ilə nəticələnə bilər. Hesab edirəm ki, burada mən elə gəlir ki, elə Türkiyə təcrübəsinə bənzər bir təcrübə tətbiq eləmək olar. Ehtiyacı olan, deməli, imkanı az imkanlı vətəndaşlar üçün əlçatar eləmək olar. Bir də ki, o güzəştli mənzillərlə bağlı meyarlar ki var, o meyarların əhatəsini genişləndirmək olar. Orada çox dar bir əhali kateqoriyası daxildir. Tutalım ki, dövlət qulluqçuları, tutalım ki, məcburi köçkünlər, şəhid ailələri və yaxud da ki, 3 il ərzində 35 yaşına qədər gənc, deməli, gənc ailənin hansı müəllim kimi orta ümumi təhsil məktəblərində çalışan müəllimlərdir və yaxud da yaşdan asılı olmayaraq 15 il tutalım ki, orta ümumi təhsil məktəbində çalışan. Bu kateqoriyalar onsuz da zaten bəlli bir imtiyazlar var bu qəbildən olan təbəqələr üçün. Hesab edirəm ki, axı bizim gənclərimizin baxanda ölkə əhalisinin təbii artımında da bir qədər ləngimə var. Açıq etiraf eləmək lazımdır. Gənclərin əgər 10 il qabaq Azərbaycanda gənclərin faizi 30%-a yaxın isə, indi 22%-a, 21%-a düşüb gənclər. Eyni zamanda biz baxırıq nikahların sayında azalmalar var. Yəni deyirsiniz ki, mənzil ala bilmə ümumilikdə bütün bu dediklərinizə birbaşa təsir edir. Bəli, bu sosial əlavə sosial problemlər yaradır, əlavə sosial çətinliklər yaradır və demoqrafik proseslərə təsir göstərir. Ancaq burada bir incə bir məqam var ki, bir məsələni də fikirləşməliyik. Biz maksimum şəkildə çalışmalıyıq ki, regionlardan paytaxta axının qarşısını alaq. Çünki məsələn, əgər regionlarda biz gənclər üçün pay torpaqları ayırsa, onlar orada mənzillənə bilsələr, paytaxta axın eləməz və ümumiyyətlə siz baxın, 2022-ci ildə təqribən 400-dən bir qədər çox mənzil çıxarılmışdı və 25 min benefisiar vardı artıq. 25 min müraciətçi vardı. Əslində bu çox böyük bir rəqəmdir. Yəni tələb təklif bu baxımdan ipoteka kreditləri baxımından böyük bir deməli ehtiyac var, ancaq ona uyğun həm şərtlər yoxdur, həm də mənzillər o əhatədə deyil. Üzeyir müəllim bizə mövzuya sosioloq baxışını təqdim etdi. İndi isə biz iqtisadçı baxışını alacağıq. Buyurun Emin bəy. Təşəkkür edirəm. İlk növbədə dəvətinizə görə minnətdaram. Çox maraqlı mövzudur. Amma gəlin bu problemin predmetini müəyyən eləyək də. Biz nə istəyirik? Biz iqtisadi problemdir. Bu, biz deyirik ki, problem niyə görə kreditlər yüksəkdir, faizlər yüksəkdir. Bunun iqtisadi deməli, problemlər var. Bu, iqtisadi problemlər və sosial problemlər var. Yəni ki, biz insanları evlə təmin etmək istəyiriksə, bunun üçün sosial problem, sosial alətlər var. Yox, biz insanları bu kreditləri əlçatanlığı təmin etmək istəyiriksə, bu tam başqa bir problemdir. Yəni ki, biz problemi müəyyən etməliyik. Bu ipoteka krediti bu bank sisteminin, bizim maliyyə sisteminin tərkib elementidir. Və indiki o faiz məsələsi bir ritorik bir sualdır. Niyə görə faiz yüksəkdir? Bunun yəni ki biz indi müzakirə aparırıq, bilkin növbədə elə insanlarda bir fikir formalaşır ki, burada Milli Məclisin deputatı var. Hamısı razıdır. Bəs niyə bu problem həll olmur? Həll olmamasının səbəbi odur ki, burada obyektiv səbəb var. Yəni faizlər niyə yüksəkdir? İnkişafda olan ölkələrdə, gəl müqayisə edin, inkişaf etmiş ölkələrdə tələb təklif əsnasında pul kütləsi az olduğu halda kreditin də qiyməti baha olur. Yəni ki, bir günlərim siz hüquqşünassınız, sizdən gəlib xahiş edəcəksiniz ki, bu cəmaatın problemi var. Gəlin bundan sonra
ta ki, öz qiymətdən iki dəfə aşağı saldırın, ta ki, onu heç kim etməz. Elə də bank kreditlərdə o problem var. Yəni ki, bu, bugünkü gündə tələb təklif əsnasında, dövriyyədə pul kütləsinin məhdud olduğuna görə kreditlər də artıqdır. Və heç bir üsul yoxdur ki, biz bir nəm gərək deyək ki, sabahdan bir nəsə edəcəyik, tutam ki, laf belə istəyir qanunvericilikdə, istəyir biz. Yəni ki, bu, bu iqtisadi kateqoriyada, iqtisadi qanunlar var. Bunu dəyişmək bir dəfəli mümkündür. Axı, Rüfət müəllim deyir ki, siz təkliflərlə gəlin, biz indi, də səs verib seçəcəyik. Yox, indi bu təkliflər bir var, bilirsiniz, hansı texniki problemlərin həll olmasından söhbət gəlir. Yəni ki, hansısa, tutaq ki, hansısa... Profesor, mən çox üzr istəyirəm, çox üzr istəyirəm. Buyurun. Bugünləri əldə olan manat ifadəsində məbləği bilirsinizmi siz? İnternetdə var. Bəli. Bilirsinizmi? Bəli. 15 milyard manatdan yuxarı bugünləri evlərdə, bucaqda, nə bilim, küncdə pullar var. Bəli. Bu hələ belə də, belə deyə, internetdə olandır. Üstə gəldə təxminən bir, nə bilim, bəlkə də bir 2-3 milyard dollardır. İnternetdə var, açıq. Hə, yəni, bunu insanlar banklara qoymurlar, onların öz təklifidir. Amma mən çox üzr istəyirəm, siz iqtisadçı, mən iqtisadçı. Burada söhbət ondan gedir ki, biz həmişə bankların üstünə gedəndə deyirik ki, niyə kreditlər yüksəkdir? Deyirlər ki, abi siz baxın görün də, yəni biz depozitə 10% qazanc veririk. Ya insanlar da çox razıdır. Gəlir rahat parasını qoyur, ilin axırında, yəni kvartalda 10%-ni alır. Deməli, bunun mexanizmi nədir? 10% depozit, üstə gəl, o bilirsiniz, Mərkəzi Bankın deməli faizi 6% altdan onda. Bu elə də 16'dan onda 5. Üstə gəl bankın qazancı 2-3%. Üstə gəl risklər. Bu da gətirib çıxardır ki, bu pul da əmtəə kimidir. Bunun maya dəyəri var. Bunun maya dəyərini gətirib çıxardılar 18-19%. Okey, başa düşdüm. Və biz deyirik banklara ki, və mən bilirəm ki, Taleh mənim bunun tərəfdarıdır. Gəlin siz yeni bir üsullar tapın. Siz qiymətli kağızlar bazarını inkişaf elətdirin, yeni alətlər tapın. Bəli, bəli. İnsanlar üçün banklar eləmir. Maraq. Əslində bu bank... kim eləməlidir? Biz deyirik. Bu bank deyil. Bu bankdan yəni ki biz ideal vəziyyəti götürək, inkişaf etmiş ölkələr. Burada maliyyə bazarı deyiləndə ancaq bankın üstünə düşmürlər. Orada ikinci qiymətli kağızlar bazarı var. Bütün bu maliyyə resursların akkumulyasiya edilməsi üçün orada qiymətli kağızlar bazarı işləyir. Və onu kimsə durub, kimsə bizə desə ki, kimsə onu yaradacaq, bu mümkünsüz bir şeydir. Ya ki, kim istəyir? Gəlin yaradır. Bəs kim yaradacaq? Onun üçün insanlar sığorta bazarı, səhm bazarı formalaşmalı. Axı o alternativ alətlərin işə salınması üçün şərait olmalı. Qanunvericilik bazası olmalı. Gəlin institut formalaşmalıdır. Biz onu da bir dinləyək lütfən. Onun üçün institut formalaşmalıdır. Yəni ki, bunu da, yəni edirəm, bunu niyə qanunvericilikdən mümkün deyil? Ya da ki, yəni ki, bunun üçün iqtisadiyyat yeni institutlar formalaşmalıdır. Yeni, yəni ki, inkişaf devri yaşamalıyıq. Yəni ki, bugünkü gündə biz... Baxaq, konkretləşdirək, yəni profesor, konkretləşdirək. Konkret söhbət ondan gedir. Adımları attıq, Milli Məclisdə səs verdik, danışdıq, hamımız müsbət, hamı da bunu müsbət qəbul elədi. İndi söhbət ondan gedir ki, ay banklar, başa düşürük, sizin qazancınız var, istəyirsiniz, böyük kabinetlərdə oturasınız, lüks maşınlarda gəzəsiniz, Allah xeyir versin, gəzin, dolanın, ayda 20-25 bin, 50 min manat maaş alın, heç kim yox demir. Yoxu, mən düzün deyirəm sizə. Amma belə bir məsələ var. Abala bu yetimlərə də kömək eləyin, Allah talı yetimlərə. Bu 700 manat verir, gedir o gənc ailə qalır şeydə, evdə. Den ona, gedmə ora, gəl o 700 manatı ver, mən sənə ipotekaya, ipotekayla verir. Bir də inflasiya söhbəti var. 2007-2008-in 100 min, 150 min manatı, bugünkü 150 min manatı deyil, inflasiya gedir. Bilirsiniz, biz üzr istəyirəm, çox üzr istəyirəm, özü bilirsiniz ki, məndə də biraz vaxt şey var, məhdudiyyəti var. Biz bilirsiniz, belə elə bir cümlələrlə danışırıq, belə... Nə bilim, palliativ iqtisadiyyat, nə bilim, subsidinar, nə bilim. Bunlar hamısı gözəl. Bizə baxan insanlar konkret. Deyir, bu millət vəkili çıxış eləyir, bu ekspertlər çıxış eləyir. Bala, bunun sonu nədir?
Nə demək istəyirsiniz? Bu bunun sonunu istəyir insanlar. Fətməli. Bəli. İstədiyində izah istəyir. Bu gün hesab eləyək ki, gəlin belə bir müqayisə. Hesab eləyək ki, ipoteka kredit zəmanət fondu birbaşa qəbul eləyə bilməz təbii ki, bir qərar qəbul elədi. Güzəşli ipotekanı endirdi 1,5%-ə, ümumi ipotekanı endirdi 4% və bazara da 1 milyard pul çıxardı. Nə baş verəcək? Bilirsiniz nə baş verir? Heç kim üzr istəyir. 2 ay ərzində indiki qiymətlər, bazardakı qiymətlər 2 dəfə artacaq. Yox, bir dəqiqə, heç kim üzr istəyirəm. Artım olmasın deyənə tikinti şirkətlər var. Onlara şərait yaradırsınız, evləri bilirsiniz necə tikəcəklər. Tappaturupla tikəcəklər evləri. Tikinti bumu başlayır. Ha, tikinti bumu başlayır. Bütün iqtisadiyyatda da hamı da bunu bilir. İqtisadiyyatın yüksəlişi də tikintidən başlayır. Onun emməsi də hələ tikintidə bu. Mən tikinti şirkətləri dövriyyə vəsaitlərlə fəaliyyət göstərmir. Kifayət qədər kənarda 100 milyonlarla maliyyə resursları var. Gedirsən nəqd pulla ev almağa, 2500-ə bazara ev təklif verir. 50 manat qiymət düşmür. Deyirsən ki, qardaş, bu nəqd pulla kvadratı 2500 manata çöl divarları da, nəm şaxtalar da mənə satırsan. Bunun qiymətini biraz aşağı elə. Deyir, bilirsən nə var, mənim qiymətim budur. Satılmasa da problemim. Biz üzr istəyirəm. Qardaş, biz istəyirik bütün problemləri kompleks şəkildə həll eləyək. Bu da mümkün deyil. Mümkün deyil və alınmayacaq. Siz bilirsiniz ki, dünya maliyyə problemi 2008-də Amerikada nədən başladı? İpoteka kreditləri. İpotekadan başladı, maliyyədən başladı. Bunun fundamentini qazırlar, 38-ci mərtəbəsini satırlar. Bugünləri Çində niyə iqtisadiyyatlı problem var? Eyni şeydir, həmən eyni. Ona görə mən deyirəm, bunu dediyim, bu banklar yığışsınlar, onların axsaqqalı var. Yenə deyirəm, o rəhbər var, o fəxri kimdirsə, onu mən, o addım atan da deyil, işləyən də deyil. İstəyir mənə məhkəmə verirsin, bazarsa. Sizin burada olmağınızdan istifadəli bir məsələyə toxunmaq istəyərdim. İstəyərdim ki, sizin reaksiyası görəcənəm. Bir şey mənim üçün maraqlıdır. Bax, Azərbaycanda təzə fenomendir bu. Həyat sığortası anlayışı formalaşmağa başlayıb, institutlaşma prosesi keçirir. Düzdür, müraciətçilər azdır. Necə bilirsiniz, bu həyat sığortasını təşviq eləsək, bunu kütləviləşdirsək, bax, vətəndaşlar üçün bu kreditlərə müraciət əlçatar olarmı? Siz bilirsiniz, biz o qədər talışların bir sözü var, qəliz sözlərindən danışırıq. Bəli. Bunu mən elmlər doktoru, professor. Hərdən bir yarısını özüm başa düşürəm, yarısını başa düşmürəm. Amma mən sizə bir şey deyim. Bir günləri, deməli, cənab prezidentin təklifi nədir? İrəli sürdüyü siyasət nədir? Deyir ki, işləyin, çalışın, insanlar üçün rahat olsun. İndi bax, siz dediyinizə mən qismən toxunuram. Gəlin bunu başlayaq bir layihə kimi də, pioner layihəsi deyirlər, pilot layihəsi, aysa ol. Gəlin bunu bir başlayaq, hansı bir segment götürək insanların, göstərək, görək bundan. Amma bugünkü bizim mövzumuz nədir? Bax, konkret. Nə addımlar atdıq, hamısının müsbətdir. Siz hüquqşünasınız, düzdür mü? Mən sizə razıq, bir nüans deyim mən sizə. Bax, bugün hüquqi nöqtəyə nəzərdən kənar mahiyyətinə gəlsək, deyirik ki, problem nədir? Güzəşli ipotekanın dairəsi artmalıdır. Eyni zamanda kreditlərin məbləği, kredit faizləri yüksəkdir və şərtlər yumşalmalıdır. Yəni ki, bu kredit faizləri biz dedik də, bunun obyektiv səbəbləri var. Şərtlərin də obyektiv səbəbləri var da. Siz, hörmətli deputatımız, bunun, bax, bu dediyimiz şərtlərin optimallaşması üçün, yüngülləşməsi üçün, düzəlməsi üçün nə edə bilərik? Təkliflər nədən ibarətdir? Bilirsiniz, biz Milli Məclis ümumiyyətlə seyirbaz deyil. Yəni götürür çubuğu, seyirli çubuğu vurur. Bu oldu qızıl. Bizdə qanunvericilik, bizdə qanunvericilik təşəbbüsümüz yoxdur. Yox, bir dəqiqədə. Mən bunu həmişə deymişəm. Mən biraz ironiya ilə, sarkazmdan danışan insanam. Amma mən onu sizə deyirəm. Milli Məclisin qapıları, pənzərələri nə istəsən açıqdır. Təkliflərlə gəlin. Bizim iqtisadi komitə var. Dəfələrlə gəlirlər, izah edirlər, deyirlər bu addımları. Dinləmələr keçirdirik, düşünürük, fikirləşirik, biz də hazırlayırıq nəsə. Bilirsiniz, təkliflərlə gəlin, bir faiz söhbətindən o qədər söhbət gedmir, nə qədər insanları incidən budur. Bax, sahibkarlar, açın bir dənə reestrə baxın. Nə qədər kiçik orta sahibkar. Niyə faizlər kiçik orta sahibkarlara ciddi təsir edir?
sahibkar kredit götürüb biznes layihəsi var, həyata keçirmək istəyir. İpotekada da o da götürə bilmir, faiz dərəcələri çox yüksəkdir. Mən biz bugünləri başqa kreditə toxunmayaq, o dərdini təsəvvür edin. Biz ipotekadan söhbət gedir. Baxın görün də onu bir analitika olunsun. Bir şərait yaratmaq. Siz bilirsiniz ki, inkişaf eləmiş ölkələr o cümlədən Yaponiyadır, Amerikadır, Avropadır. Ümumdaxili məhsulda 55-60% kiçik və orta sahibkarlığın nəticəsidir. Bu yaxşı. Bunlara da biz kömək eləmədiyi evlər almağa. Bunun qabağını nə kəsir? Bunun qabağını kəsir, banka girir, orada bir kostümlü, qastlıqlı mən kimi bir cavan da olmasa mən cavan da verəm. O cavan oğlan oturur, ya xanım oturur, deyir sənin maaşın azdır. Bilirsiniz, gəlin konkret danışaq, konkret qoyaq, konkret həll eləyək. Mən də ona görə deyirəm. Gəlin təklif edin. Dövlət son illərdə bu istiqamətdə bir sıra addımlar atıb bir neçə alətlər təklif edib bazara. Məsələn, mənzil inşaatı dövlət agentliyinin xətti ilə ucuz evlər layihəsi. MİDA'nın fəaliyyəti müsbətdir, amma yenə də satmaq öhdəliyi ilə mənzillərin uzun müddətli kirayə verilməsi layihəsi. Amma nəzərə almalıyıq ki, biz Avropa praktikasına istinad edirik, misalları oradan gətiririk, faiz dəhlizinə münasibətimizi oradan formalaşdırırıq. Amma gəlin baxaq ki, Azərbaycan bazarının mövcud reallığı o şərtlərə adekvatdırmı, cavab verirmi? Rüfət müəllim, tikinti materialları bazarından biz meyvə ala bilmərik. Yəni, iqtisadi alətlər var da, bu sahədə sığorta inkişaf etməsə, bank inkişaf etməyəcək. Faiz dərəcələri bank inkişaf etməyincə o tikinti şirkətləri verib bazara. 10 ildə yeni 15 ildə bu yəni, getdi. Bunlar bir-birinə paralel paralel şəkildə. Biz gənc ailələri üzr istəyirəm, itiririk. Rüfət müəllim, bir də konkret bir təklif sizə deyim. Yəni belə deyək də, siz də Milli Məclisdə bizi orada təmsil edin. Bizim üçün çox vacib məsələdir. Burada bitməyəcək ha. Rəsmi formada müraciət edəcəyik. Bəli, bəli. Biz zaten müraciətlərimizi həmişə edirik. İşçi qruplar da var. Məsələ nədən ibarətdir? Mülki qanunvericiliyə görə əmanətlər əgər müştəri qoyduğu əmanəti geri tələb edirsə, 2 həftəyə geri qaytarılmalıdır. Düzdür? Bəli. Üstəlik, onun geri qaytarılmadığı təqdirdə əmanətlərin sığortalanması mexanizmi işə düşə bilər, bank bankrot ola bilər. Qısa müddətdə dövlət hər kəsin pulunu geri qaytarmalıdır. Bəli. Siz də bilirsiniz ki, bank vəsaitlərinin, verilən kreditlərinin 75-80% əmanətlərdir. Sual verirəm sizə. Sabah biz müştəri öz borcunu ödəmədiyi təqdirdə hansı müddətə məhkəmə qaydasında vəsaitləri geri ala bilirik? Onun bir müddəti varmı? Mexanizmləri varmı? Sizcə bu risklərin artmasına gətirib təsir edir, yoxsa etmir? Bu bir. İkinci tərəfdən. Siz zəhmət olmasa bir statistikaya baxın. Görün, demək, siz dediyiniz bayaq girov ki, bank rahat olmalıdır ki, bütün daşınmaz əmlak var, narahat olmasın. Bankın özünüz də dediniz, əsas əmtəsi puldur, düzdür? Ona daş kəsək lazım deyir, o pul satır, pul qazanır. Sual verirəm, bankların 99% öz mülkiyyətinə məcburən aldığı əmlakların, yəni, ipotekaya tələb yönəltmə qaydasında. Hamısını bank məcburən alır. Heç bir əmlak kənara satılmır. Alan da yoxdur onu. Və nəticə itibarilə bu görsənir ki, ipoteka özü də bir dəyər olaraq, təminat olaraq hər hansı bir əhəmiyyəti yoxdur. Ona görə bank məcburdur müştərini ödəmə qabiliyyətini müəyyən etməyə, o cümlədən dövlətin şəffaflaşma siyasətində dəstək olaraq müştərinin ödəmə qabiliyyətini özə çıxartmağa, kart əməliyyatlarını artırmaqla, nağdsız əməliyyatları artırmaqla, bunlar hamısı bütün dövlət, bank, bütün sektorlar bir yerdə gətirib buna çıxardacaqlar. Və mənim sizə konkret bir dənə sualım odur ki, bizə dəstək olun, qanunvericilikdə belə bir müddəə daxil olunsun ki, əgər müştəri öz borcunu ödəmədiyi təqdirdə 15 gün ərzində həmin evdən çıxarılmalıdır və yaxud o qalsın kənara. Əmlak bankın mülkiyyətinə keçməlidir. Mülkiyyətinə yox, satılmalıdır və borc bağlanmalıdır, ödənməlidir. Onun mexanizmləri olmadığına görə bu bank sektoru üçün bir müflisləşmə predmeti yaradır. Və biz sizə göndərəcəyimiz təkliflərdə digər müflisləşməyə səbəb olan amilləri də qeyd eləyəcək və bir dənə də çox önəmli məsələni qeyd eləyim. Milli Məclis olaraq bank sektorunun üzərində
Bilirsiniz nə qədər publik öhdəliklər qoyulub. Cinayət yolla əldə olunmuş pul vəsaitlərinin legallaşdırılmasına qarşı mübarizə. Vergi agenti, valyuta agenti. Bunlara görə bank sektoruna dövlət nə isə bir ödəniş edir, etmir. Hamısını bank o sistemi saxlamaq üçün işçilər götürməlidir, sistem yaratmalıdır. Qorxmaz bəy, səslədiyiniz suallar kifayət qədər maraqlıdır. Biz isə həmin o suallara qısa aradan sonra Rüfət müəllimdən cavab alacağıq. Sabaha saxlamadan ipoteka kreditlərində şərtlər dəyişə bilərmi mövzusunda qızğın müzakirəmiz davam edir. Buyurun, Rüfət müəllim, söz sizdədir. Qızğın yox, çox sıcaq. Qorxmaz müəllimin suallarına cavab nədən ibarətdir? Yəni, populist kimi çıxış eləmək istəmirəm. Qeyd elədim də, Milli Məclisin qapısı, pəncərələri, filanı hamısı açıldı. Gəlsinlər təkliflərlə, amma komitə iclasına gələndə, xahiş edirəm. Yəni, siz yazdınız, mən aldım, kiməsə göstərdim, yox. Rəsmi formada müraciət edirsiniz, təkliflər budur, argumentlər budur. Bunun iqtisadi maliyyə təftişdən sonra, yəni fikir, proqnozlar budur. Biz onu müzakirə edirik. Çox güman ki, dinləmə keçirəcəyik. Çox güman ki, bizim üçün də maraqlıdır. Və biz təşəbbüskar kimi, siz əsas təşəbbüskar, amma biz sizi dəstəkləyə bilərik. Amma bunun altında maliyyə. Bax, görürsünüz, bir rəqəmə toxunursan, bu mən özüm iqtisasçıyam da, 40 ildən çoxdur bunun tədrisi ilə də məşğulam, praktikası ilə də. Burada söhbət ondan gedir ki, bir rəqəmə toxundun, ya bir nəyəsə toxundun, o birisi başqa formada bunun reaksiyası ola bilər. Ona görə mən yenə də deyirəm, bunu biz həmişə bütün millət vəkilləri deyib, deyir və deyəcəyik. Milli Məclisdə yəni fikir mübadiləsi, yəni hansı bir formada fikir mübadiləsi qalsın qırağa. Təsdiqli sənədlərlə. Bunun altında bunun, yenə deyirəm də, iqtisadi əsasnaması olsun, maliyyə əsasnaması olsun. Bunu azaldım, bunu belə eləyim, bunu biz fikirləşirik, belə eləyəcəyik. Və mən sizi inandırım ki, biz çox mütərəqqi formada Milli Məclisdə deməli dinləmələr keçir, qərarlar qəbul edir. Biz bir çox qanunları bax, bu formada da qəbul eləmişik. Ona görə ingilislər demişəm, welcome. Gəlin, müzakirə eləyək, hazırlayın. İndi sizdə asosiasiya var, bilirəm, çox hörmətli adam var, onun rəhbəri Zakir müəllimdir, səhv eləmirəm, səhv eləmirəm. Bir 50 il var da o. Bankların rəhbəridir, asosiasiyanın. Təxminən də 49 il olsun. Deməli, söhbət ondan gedir ki, gəlin əsaslı formada söhbət eləyək. Amma problemləri, bunu da deyim, mənə icazə versəz gözləyirlər. Mən gedəcəm, çox üzr istəyirəm. Mən bir sualım da olacaq sizə. Onu sorum şəxsi qaydada müzakirə eləyərik. Yoxsa mən belə başa düşdüm, mən daha bütün iftarlara da gecikdim. Deməli, söhbət ondan gedir ki, biz qlobal 50 dənə məsələni bir yerdə həll eləmək istəsək, heç bir həll olmayacaq. Mən sizə bunu bir alim kimi deyirəm, bir nə bilim, siyasətdə... Bəs o zaman birinci nədən başlamalıyıq? Bax, mən konkret, görürsünüz, mən həmişə ambulansla söhbət oldu. Konkret dedim ki, ambulansın sayı artmalıdır. Allah cənab prezidentin canı salamat eləsin. Sifariş ver, demirəm mənim sözümdən. Xeyr, o artıq onlar... bilirsiniz, çox sizin də verilişim mən qeyd elədim xüsusən. Yəni, bunlar hamısı məlumatlar çatır, səhiyyə naziri... Çox istəyirəm, bir şey dəqiqləşdirmək istəyirəm. Siz əməkdaşlığa təklif edirsiniz. 24 saat, 7 gün. Sadəcə biz bilmək istərdik ki, bu qanuna bu dəyişikliklərlə bağlı təkliflər var. Milli Məclisin saytında da var. Səhv etməmişdən ikinci oxunuşda baxılacaq. Mən Mərkəzi Bankdan da soruşdum, bizim assosiasiyaya da ümumiyyətlə bank sektoru ilə əlaqədar olan istənilən məsələlərlə bağlı müraciət olunur, bank sektoru ilə bağlı. Biz öz münasibətimizi bildiririk bu məsələyə. Ancaq biz bilmək istəyirik ki, bu təşəbbüs hardan gəlib bu qanunverici dəyişikliyi? Ki bizim bu sahədə xəbərimiz yoxdur, əsas regulatorunda xəbəri yoxdur. Yəni bunu mən bilmək istərdim və biz bunun kökünü bilib də İstərdik əməkdaşlığı bu istiqamətdə davam edətdir. Hansı tərəfdən gələk? Çünki nəyə görə deyirəm, orada elə şey var ki, Rüfət müəllim. Siz sualı elə qoymayın ki,
Mən də məcburiyyət qarşısında deyirəm no comments. No comments. Rüfət mənim, orada elə bir məsələ var ki, orada bayaq mənim hörmətli kollegam Polad mənim də qeyd elədi. Zaminin subsidiar məsuliyyəti. Yəni bu nə deməkdir? Sadə dillə desək. Yəni biri cavab verməyəndə o biri obrisindən istəmək. Qanuna belə bir dəyişiklik daxil edilib ki, yəni mülki məcəllədə bu barədə belə bir ifadə yoxdur. Yəni məsuliyyəti dayandırılır. Zaminin əgər əsas borcu ölübsə, zaminin məsuliyyəti dayandırılır. O adas açıq da onun. Ha. Dayandırılır, sonra necə olacaq? Ay sağ. Mirası qəbul edilir, hesablanır, hesablanmır. Yəni üzr istəyirəm. Qanunvericilikdə var ki, iddia müddətinin dayandırılması, var nə bilim digər hallarda da, ancaq öhdəliyin dayandırılması mənim bugünkü təcrübəmdə birinci dəfədir. Qanun. Ona görə bilmək istərdim ki, təklifi kim verib? Qanun bir dəqiqə. Qanun Quran ayəsidir, əstağfurullah. Yəni, qanunları biz o qədər dəyişirik, o qədər əlavələr eləyirik, lazım olanda. Bizdə hərdən bir o vergi məzəlləsində artıq da o qədər dəyişiklik olubdu ki, daha nə boydana. İndi onu biz deyirik ki, tamamilə təzə bir vergi məzəlləsi misal üçün lazımdır. Artıq bu, yəni biz inkişafdayıq. İnkişafda olanda deməli nədir, dəyişikliklər də olunur. Onun fərqi yoxdur, ha tərəfdən gəlib, kim tərəfdən təklif olunub. Söhbət ondan gedir ki, argumentli formada gəlin bizə deyin də, elə rəqəmlər qoyun, elə kağızlar qoyun, talışlar demişkən, elə pətələr qoyun. Biz də baxaq görək, bunlar düz deyir bu. Və hamı sonra müzakirə eləyir və sonra biz sesiyalarda çıxırıq deyirik ki, bəs bir ağıllı fikir var. Yəni, özünüz görürsünüz ki, yəni bunu biz daha artıq qaldırırıq. Və lazım olanda yenə də deyirəm, qoy insanlar da bilsin, istənilən formada əgər bu normal, kreativ dəyişiklikdirsə, deməli, bu həyata keçiriləcək. İndi, bax, bu sözlərlə mən icazə verirsə, yekunlaşdırıram, üzr istəyirəm tamaşaçılardan, sizdən. Gedim, mənim bir dənə güclü iftarım var. Onsuz da o başlayıbdır. Gedim, özümü də ora çatdırım. Təşəkkür edirəm. Həmişə qulluğunuzda hazıram. Hamını da salamlayıram. Müzakirəmiz iştirak etdiyiniz üçün təşəkkür edirik. Və studiyada müzakirəmiz tamaşaçıların sualları ilə davam edir. Tamaşaçımız yazır ki, niyə güzəşdi ancaq müəllimə, həkimə, hərbçilərə, qaçqınlara, məcburi köçkünlərə olur? Bəs sürücülər, bəs fəhlələr neyləsin? Neyləsin? Yo, əlbəttə ki, yəni bu vacib bir sualdır. Hər kəs istər dövlət, istər bank vasitəsilə, bankın daxili resursları ilə bu və ya digər kreditə çıxış imkanına sahib olmaq istəyir. Hamı istəyir ki, ailəsi daha firavan yaşasın. Sadəcə, belə deyək də, məsələn, bu və ya digər kredit və ya digər əməliyyatları eləyəndə müəyyən tələblər var. Ən önəmli tələb ondan ibarətdir ki, gəlirlər rəsmi olmalıdır. Misal üçün, mənim hörmətli kolleqam Ramil mənim də təsdiqləyə bilər ki, realtor bazarında, çalışan realtorların demək, fəaliyyətinin rəsmi tərəfi nə qədərdir? Çox aşağıdır, məndə olan məlumata görə, çox aşağıdır. Onlar da istəyərlər təbii ki, ev alsınlar, ancaq kreditə müraciət edə bilmirlər. Gəlirləri rəsmi deyil. Bir burada iki məqam var. Birinci məqam ondan ibarətdir ki, onlar özləri başa düşməlidirlər ki, gəlirləri rəsmi olmasa, onlar pensiya, kredit və digər imkanlardan məhrum olacaqlar və hətta başqa bir məqam deyim, artıq cinayət yolla əldə olunmuş pul vəsaitlərin leqallaşdırılması üzrə qanunverici effektiv şəkildə işləməyə başlayır. Bu o deməkdir ki, bu və digər əmlak alacaqsansa, satacaqsansa, dollar və digər xarici valyut alacaqsansa, hamısı sənin gəlirvin mənbəyini soruşacaqlar. Bu da başqa bir problemlər yaradacaq. Ona görə bir işin maarifləndirmə tərəfi var. Digər işin o tərəfi var ki, bank sektoru olaraq, dövlət olaraq bu dəqiqə nağdsız əməliyyatların həcminin yəni sürətli şəkildə artım istiqamətində davam edir. Yəni, özəl və üzr istəyirəm, özəl sektorda, yəni kiçik və orta sahibkarlıqla da bağlı onu bildirim ki, banklar tərəfindən kiçik və orta sahibkarlara da ipoteka kreditləri verilir. Belə təsəvvürlər ola bilməz ki, verilmir. Həm ipoteka kreditləri verilir, həm biznes kreditləri verilir, onların rəsmi gəlirləri əsasında verilir. Kimsə gəlirini rəsmi eləmirsə, öz riskinə bu qərarları verir. Yəni, əslində, mən də müəlliməm deyəndə, onları mən də sökəməz. Bilirsiniz, əslində burada problem nədir?
Müəllimlər və digər təbəqə əslində əldə etdikləri gəlir bu rəsmi olduğuna görə. Amma siz digər peşə sahiblərinə dedinizsə, onların əslində problemi nədir? Gəldilər, niyə niyə ala bilmirəm? Baxırsın, maşınım var. Amma gələrə gəldikdə isə görür ki, burada heç də rəsmi deyil. İndi ikinci bir məsələ, bu bunun siyasi məsələ, iqtisadi məsələsi. Amma gəlin bunun bir bu digər tərəfidir. Müəllimlərdən deyil isə, bilir ki, bizdə müəllimlər bugünlər biz dövlət müəssisəsində çalışırlar. Kifayət qədər vacibliklər aşağıdır. Və dövlət də bilir ki, tutalım ki, sürücüdür, sahibkardır, onun imkanları genişdir. Və hardasa gizli qazancları belə açıq deyə var. Amma müəllimlərdə elə deyil. Ona görə dövlət bunu sosial baxımdan onlara təzminat yaradır, onlar üçün şərait yaradır ki, bəli, bu bir, onların gəlirləri şəffafdır. İki də ki, onlar güzəşli, bəlkə müəyyən güzəşlər şəraitdə çalışırlar və ona görə yardım göstərirlər. İndi var ki, yenə deyirəm, burada hamımız danışırıq, bu maraqlı. Mənim, siz deyirsiniz, banklar əsasatsa deyirsiniz, siz axı təkliflə deyirsiniz, mən də vaxtilə vergilər nazirində çalışırım, vergi deməli, qanunvericinin təkmilləşdirilməsində danışırdım. Bəlkə maraqlıdır ki, mən iqtisadçılarla danışırdım. Bəlkə tənqid eləyirlər vergi qanunvericiliyi. Amma mən il ərzində elan eləyirdim ki, gəlin vergi qanunvericiliyi hər hansı bir təklifləriniz varmısa, bir nəfərdə çıxış etmək istəmirlər. İndi biz burada mütəxəssisik də. İndi biz deyirik, düşmüşdük, nəyəsə görün bilmirəm. Əslində burada elə sizin özünüzə də müraciət edirəm. Siz banklar əsasatçısınız. Bu problemləri sizə göndərirlər. Siz əslində baxmalısınız və siz yönəltməlisiniz. Yəni biz düşmüşük. Əslində bu təkliflə, təşəbbüslə siz çıxış eləməlisiniz. Elə də biz hamımız. Yəni burada problem varsa, biz görürüksə, biz konkretləşdirib, yəni ümumi danışmamalı. Konkretləşdirməli hansı addımlar atıla bilərsə və onunla təşəbbüslə çıxış eləyib bir müəyyən addım ata bilərik. Yəni bir şey əlavə eləyim burada. Yəni ümumiyyətlə Azərbaycan Banklar Assosiasiyası Azərbaycanda mən deyərdim ən effektiv işləyən bir təşkilatdır. Nəyə görə bunu demək istəyirəm? Yəni nəyə görə demək istəyirəm? Bizim bütün sahələr üzrə fəaliyyət göstərdiyimiz, o cümlədən bizlə əlaqəli sahələr üzrə müxtəlif dövlət orqanlarına təklifləri veririk, vergi orqanları ilə də, Mərkəzi Bankla əməkdaşlıq şəraitində də, Milli Məclisə də sadəcə o təkliflərə baxılma məsələləri çox vaxt alır. Bəzən, məsələn, biz planlı şəkildə işi qururuq, bir də görürük ki, misal üçün, belə bir dəyişiklik var, hansına ki, bizim xəbərimiz yoxdur. Mən bura gələndə bu dəyişikliklər barədə məlumat almaq üçün oradan-buradan informasiya almağa məcbur oldum. Hərçənd ki, bizim sektora aiddir bu məsələ. Təkliflərdir. Ancaq siz tamamilə haqlı buyurursunuz. İkinci oxuş. Amma hələ qəbul olunmur. Sabah 5-i olacaq ikinci oxuş. Tamaşaçımız yazıb ki, mən dövlət işində çalışmamıma rəğmən gənc ailəyəm, kifayət qədər əmək haqqı alıram, nədənsə ipoteka ala bilmirəm. Hər dəfə də bir bürokratik əngəllər qarşıma qoyurlar, zəhmət olmasa buna aydınlıq gətirsinlər, əmək haqqım 2000 manatdan çoxdur yazır. Tamaşaçımızın belə bir problemlə qarşılaşan tamaşaçılar çoxdur və onlar yazırlar. Bu cür təbii ki, hansı bürokratik əngəllə qarşılaşdığını aydınlaşdıra bilmirik. Belə hallarda hara müraciət etməlidir vətəndaş? Yəni, normalda əgər gəlirlər rəsmidirsə, heç bir başqa bir problemi yoxdursa, baxır, bankla bağlı ilgili bir məsələdirsə, istehlakçıların hüquqlarının qorunması Mərkəzi Bank tərəfindən həyata keçirilir və Mərkəzi Bank bu sahədə hətta ayda bir dəfə şikayətlərlə bağlı statistika elan edir. Açıq şəkildə bankların statistikasını, kim, hansı bankdan daha çox şikayət var və məsələ ondan ibarətdir ki, bəzən banklar bir qədər haqlı olaraq bildirirlər ki, bu şikayətlər ola bilər, əsaslıdır, əsassızdır. Yox, ona baxmadan şikayət Mərkəzi Banka müraciət edə bilər. Bundan başqa Banklar Assosiasiyasının daxilində Bank Ombudsmanı İnstitutu var. Yəni, ora müraciət etmək olar bu və digər problemlə əlaqədar olaraq. Yəni, müraciət edə bilər yəni. Digər tamaşaçımız yazır ki, mən dövlət işçisiyəm. 50 minlik evim var. Satıb 80 minlik ev almaq istəyirəm. Qalan 30 minlik ipoteka götürə bilərəmmi? Təbii ki, gəlirləri imkan verirsə götürə biləcək. Yəni bayaqdan biz o mövzu ətrafında danışırıq. Bu gün məsələn indi təbii ki, bankları ittiham eləyirik bir çox məsələlərdə. Amma bu gün etiraf eləyək ki, artıq Azərbaycanda elə banklar var ki, hətta 10% istehlak kreditləri təklif edirlər bazara. Halbuki biz 3-4 il bundan qabaq bunu bəlkə də xəyal olaraq düşünürdük. Yəni, var belə hallar. Eyni zamanda bank daxili ipoteka kreditləri mövcuddur. Dövlət ipotekasından da aşağı müəyyən hallardır. Bəli, kifayət qədər optimal məhsullardır. Yəni, elə banklar var ki, dövlət ipotekası 8%-dir, amma bank daxilində 4%, 5%, 6% ipoteka kreditləri təklif edirlər. Həmin kreditlərdən də yararlanmaq imkanları var. Yəni, mümkündür. Mən hesab edirəm ki, sadəcə
doğru müraciət olunmalı. Yəni hansı bankı seçib müraciət edirsə vətəndaş o məsələdə doğru ünvana getməlidir. Rəşid Bağırzadə yazır ki, biz ipoteka ilə bağlı ƏDV-yə görə müraciət elədik. Amma bizə nə güzəşt oldu, nə də ƏDV məbləği qaytarılmadı. Bu nə dərəcədə doğrudur? Mən o məsələ ilə bağlı konkret indi bilmirəm də. Yəni, ümumiyyətlə, ipotekada ƏDV-nin qaytarılması, yəni nəqdsiz ödənişlərdən gedir söhbət yəqin ki, bu öhdəlik müddəti başa çatdıqdan sonra həyata keçirilən bir addımdır. Yəni, öhdəlik tam bağlandıqdan sonra onu vətəndaşa o ƏDV-si qaytarılmalıdır. Yəni indi tutaq ki ipoteka götürülüb 20 il, 15 il öhdəliyi var, indi ona ƏDV qaytarıla bilməz. Üzeyir bəyim, siz bir qədər əvvəl danışarkən qeyd elədiniz, məhz paytaxta axından bağlı. Təbii ki, bu, yəqin ki, sizin tədqiqatlarınızın əsasında, məhz müşahidələriniz əsasında gələn bir problemin təzahürüdür. Bölgələrlə müqayisə etsək Bakıda, məhz bölgə insanının ipoteka kreditlə bağlı hansı çətinlikləri var ki və sonradan digər səbəblərə, digər problemlərə də gətirib çıxarır? Bu məsələ burasındadır ki, regionlarda da, məsələn, insanlar mənzillənmək üçün problemlər yaşadığına görə, həm də məşğulluq problemləri olduğuna görə, düzdür, vəsait problemlər də var. Tutalım ki, mənəvi ehtiyaclarını təmin edə bilmirlər, asuda vaxtlardır, digər məsələ. Təkcə işləməklə insan həyatı yəni bitmir ki. Yəni bu baxımdan məsələn çox yaxşı olar ki, regionlarda pay torpaqları gənclər üçün, gənc ailələrə güzəştli şərtlərlə pay torpaqları və onların ev tikmək üçün güzəştli kreditlər verilsin və o güzəştli kreditlər hesabına gənclər regionlarda qalacaq və onlar üçün eyni zamanda bir qədər də açıq etiraf eləmək lazımdır. Şəhərlə kənd arasında bir məsafə çoxdur. Yəni nə baxımdan mənəvi məsafədən söhbət gedir. Burada fiziki məsafə Məsafədən yox. Yəni, fərqlər çoxdur. Ona görə də insanlar öz mənəvi ehtiyacları üçün paytaxta üstdür. Bir qədər bu istiqamətdə də iş görmək lazımdır. Bir əlavə də var. Bəli. Bölgələrdə əmək haqları, biz baxırıq ki, paytaxta əmək haqqı daha yüksəkdir. Amma bölgədə ola bilər ki, bəlkə də eyni vəzifədə əmək haqqı aşağıdır. Amma şərtlər eyni deyilmi? Elə təkcə dövlət ipotekası üzrə statistikaya baxsaq, mənzərə bizə aydın olacaq. Məsələn, dövlət ipotekasında əsas xüsusi çəkiyə ayırsaq, əsas pay düşür Abşeron yarımadası, Bakı, Sumqayıt və Abşeron 90%-dən yuxarıdır. Yəni bu ümumi mənzərəni demək olar ki, açır. Bayaq Rüfət müəllim danışır, qeyd eləyirdi bəzi məsələləri. Məsələn, ümumiyyətlə bütün iqtisadi alətlər zəncirvari olaraq bir-birinə bağlıdır. Müəllim bayaq qeyd elədi. Bizim alternativ alətlərimiz mövcud olmadıqca, inkişaf etmədikcə, təbii ki, biz bir sahəni nə qədər çox inkişaf etdirmək istəsək, orada axsama olacaq. Dəstəkçisi alətlər olmalıdır. Mütləq axsama olacaq. Elə bayaq ona görə mən həyat sığortası ilə bağlı bildirdim Rüfət müəllimə ki, məsələn, həyat sığortası hesab edilən ki, bu istiqamətdə bir ələbə dəstək verici maliyyə institutu kimi kömək eləyə bilər yəni bu məsələlərdə. Eyni zamanda biz bu prosesi biraz kompleks yanaşmalıyıq. Çünki açıq etiraf eləmək lazımdır. Bu ipoteka şərtləri yüngülləşəndə həm də burada tikinti bumu məsələsi var, demoqrafik daxili miqrasiyanı sürətləndirmək məsələsi var, regionlardan paytaxta axın. Bu da əlavə sosial problemlər yaradır. Paytaxta tıxacdan tutmuş məşhurluq məsələsində əmək bazarında yükləmələrə səbəb olur. O baxımdan çox yaxşı olar ki, burada regionların sosial iqtisadi inkişafı proqramı çərçivəsində regionların gerçəkdən onların oradakı vəziyyəti dəyişmək lazımdır. Yəni ki, paytaxta axının qarşısını almaq lazımdır. Orada məşğulluq məsələləri var, mənəvi məsələləri təmin eləmək lazımdır ki, tanıdığım müəllim var, bölgədə yaşayır. Sadəcə bildirir ki, mən yeni tikili almaq istəyirəm, amma mənim yaşadığım şəhərdə yeni tikili yoxdur. Həmin o güzəşli ipoteka krediti şərti ilə Bakıdan ev alır, ödəyəcəm və bildirir ki, gələcəkdə ya Bakıda yaşayacağım, ya o evi satıb öz bölgəmdən ev alacağım. Yəni, dolaşıb gəlir müəyyən anda. Hətta ipotekaya investisiya məqsədi üçün, yəni qazanc üçün müraciət edən şəxslərin də 95, deməzdim, bəlkə 99%-in seçimi Bakıdır. Niyə? Çünki əmlakın gəlirliyi burada daha yuxarıdır. Bir şey əlavə etmək istəyirəm. Yəni, burada təbii ki, qeyd olundu alternativ investisiya alətləri yəni yox vəziyyətindədir də. Yəni, effektiv varsa da effektiv deyil də. Yəni, bunun üçün fond bazarının inkişafı mütləqdir. Fond bazarı inkişaf etməsi üçün ilk növbədə sahibkarlıq inkişaf etməlidir. Sahibkarlıq institutları öz maliyyə məlumatlarını açıqlamalıdırlar. Onlar öz, bəzi bizdə sahibkarlarda var, deyirlər, bu şirkət mənimdir, başqa heç kəsin deyil. Ancaq onlar öz səhimlərini açıq bazara çıxartmalıdırlar. Yəni, vəsaiti crowdfunding var.
insanlardan toplamalıdırlar. Banklara, misal üçün, alternativ institutlar formalaşmalıdır. Yəni, bilirsiniz, bunlar hamısı düzgün olarak bir-birinə əlaqəlidir və yaxud düzgün olarak qeyd olunur ki, bizdə bölgələrdə, belə deyək də, kredit faizləri, ipoteka kredit faizləri Bakı ilə bölgə eynidir. Bəli, şərtdir. Nəyə görə dəyişməsin? Aşağı faizlər bölgələrdə olsun. Yuxarı faiz Bakıdır. Psixoloji amillər də var, bəli. Sonra. Siz deyirsiniz ki, burada siz deyirsiniz, yeni səhmlərin buraxılması və s. deyir, burada psixoloji amillər. Bəli, amma bir şeydən məqamda deputat. Çünki mən sizə bir misal gətirim. Mənim bir dostum Macaristanda yaşayır. Bura gəlib elçiliyə gəlib və ona qız vermirlər. Nəyə görə? Deyir ki, sənin evin yoxdur. Halbuki 40 yaşı var, 42 yaşı var. Müxtəlif şəhərlərdə yaşayır. Azərbaycan təfəkküründə bunda ev yoxdursa, evi alıb kirayə verməlidir. O niyə kimi ev alıb? O deyir ki, axı mən 3-4 şəhərdir və mənim çoxsuz gəlirimi görsədə bilərəm ki, mən şərt o deyil ki, mən gedim ev alım. Yəni ki, bu problem bizə daha qabarıq olur. Açıq etiraf elə. Yəni ki, dedi ki, mənim çoxki gedib kirayə qalıb. Avropada yaşayır mənim dostumdur, Macaristanda professordur, 40 neçə yaşı var. Ayrı-ayrı şəhərlərdə yaşayır. Amma ev haqqında fikirləşmir. Tələblər təkcə bankda olmur. Deməli belə məsələlərdə də psixoloji məqamlar da var ki, bunu da nəzərə almalı. Gedib mən inandırdım ki, ayşı bu gəliri var, gəl bək. Sizin sözünüzə qüvvət olaraq, məsələn, mən həmişə bank sektorunu təmsil etdiyimə görə demirəm, mən özüm də vəkiləm, həm də kənardan baxan bir bu bazarın iştirakçısı olaraq da, əgər bank əmanətə 10% və ya 11% gəlir verirsə və 100 minə qədər dövlət qarantiyası ilə bunu edirsə, mən nəyə görə investisiyanı daşınmaz əmlakə qoymalıyam? Başa düşürsünüz. Yəni, bu işin bir tərəfi, bir məqamı da qeyd edeyim burada xüsusi olaraq. Bölgələrdə, məsələn, mənim şəxsi görüntümə görə Azərbaycanda müəyyən dövlət strukturlarının bölgələrdə paylaşdırılmasına ehtiyac var. Misal üçün, mən Kənd Təsərrüfatı Nazirliyinin Bakıda binasının olmasını istəmərəm. Mən o məsələdə... Polad Bey, likvidlik kimi də var. Niyək vaxtımız yekunlaşır? Təşəkkür edirəm. Hörmətli həmkarlarımızın danışığından və məsələyə mahiyyətinə baxdıqda görürük ki, burada bir neçə məqam var. Bu işin burada problemlə bağlı. Bir psixoloji məqamda həqiqətən həmkarım dediyi kimi, bizdə bu düşüncə var ki, hamının evi olmalıdır. Əslində, hamının evi olmaya bilər. Əsas məsələ evin olması deyil. Bizdə psixoloji məqam ondan ibarət ki, ev alaq. O baxımdan bu məsələ aktualdır. İkinci məsələ, sosial problemdir bunun, sosial məqamıdır. Hörmətli həmkarımın bildirdiyi kimi, Üzeyir bəyin bildirdiyi kimi, sosial narazılıq var bununla bağlı. Bir neçə bunun aspekti var. Bu şəhər rayon məsələsinə görə narazılıq var. Hər auditoriyanın, hər kateqoriyaların evdən təmin olunmaması məsələsi var. Bunu qanun tənzimləmir. İkinci növbəti məsələ bunun iqtisadi əsaslarıdır. İqtisadi cəhətdən bunu faizlərin aşağı düşürülməsi, məbləğin artırılması, hamıya əl çatanlı olması bu problem var. Və növbəti problem bürokratik problemdir, sənədləşmə problemidir. Vətəndaşların müraciət edərkən, bankdan ipoteka ilə bağlı kredit alarkən orada ya qarşılaşdıqları problemlərdir, bürokratik problemlərdir. Bəli, bu həm də ona görədir ki, bank özəl xüsusi şəxs, o ayrıca bir şəxsdir, vətəndaş ayrıca bir şəxs münasibətə girərkən bank öz risklərini sığortalayır. Öz verdiyi pulu qarantiyə almaq istəyir. Qorxmaz bəyin dediyi kimi, heç də o pul hər zaman qarantiyə olaraq verilmir. Çünki onun qarşılığında əmlakı alır, o əmlakı sata bilmir, əmlak passiv aktiv olaraq özündə qalır, aktiv olmur, yəni pul şəklində gəlmir, obyekt şəklində gəlmir. Və növbəti sonuncu məqam mənim sahəmə aid olan hüquqi əsaslarıdır bunun. Hüquqi əsaslarının dəyişməsi üçün təbii ki, hamımıza məlumdur ki, bunun qanunvericilik bazası formalaşmalıdır, təkmilləşməlidir daha doğrusu. İpotek haqqında qanun, mülkü məcəllə və digər qanunvericilik aktlarına uyğun təkliflər olmalı, dəyişilməlidir. Yaxsı, bu necə dəyişir bu qanunvericilik aktları, necə dəyişə bilər? Bu, qanunvericilik təşəbbüsü hüququndan çıxış edən subyektlər Milli Məclisə bununla bağlı qanun təklifləri verməlidir və bu Milli Məclisdə oxunuşlardan keçirək qəbul olunmalıdır. Biz vətəndaşlar olaraq, mütəxəssislər olaraq o qanunvericilik təşəbbüs hüququna malik deyilik. Biz sadəcə təkliflər hazırlayarıq. Qanunvericilik təşəbbüsü hüququ olan hörmətli Rüfət müəllim kimi millət vəkilləri biz onu təklif edirik. Amma o təşəbbüs, qanun dəyişmək təşəbbüsü Milli Məclisin deputatlarında məxsusdur. Başqa digər qruplara da məxsusdur. Ali Məhkəməyə, Baş Prokurorluğa, Naxçıvan Ali Məclisinə,
məxsusdur bu təkliflər. Və vətəndaşlar o müraciət etmək üçün 40 min vətəndaş yığılıb bunu təklif eləməlidir. Yəni bir Qorxmaz Müəllimin İdarəsi bizim tərəfimizə bu təklif oluna bilməz. Yəni ümumiləşdirərək hesab edirəm, demək istəyirəm ki, bunun hüquqi əsaslarının təkmilləşməsi üçün mövcud dəyişiklik mütərəqqi hesab edirəm, pozitiv hesab edirəm, amma sadaladığımız problemlərin aradan qalxması üçün bu nəhatə dairəsi genişlənməlidir. Bir dəqiqə vaxtımız qalıb. Polad müəllim bütün məsələləri ümumiləşdirdi, düzgün olaraq yekunlaşdırdı. Yəni, bir məqamda Polad müəllimin sahəsi ilə bağlı olan məsələdir. Bilirsiniz, əmlaklar var ki, onların çıxarışları hələ alınmır. Bu da ipoteka bazarına ciddi şəkildə təsir edə bilər. Onların çıxarışları alınsa, legallaşdırılsa, bu da qiymətlərin aşağı düşməsindən gətirib çıxara bilər. Zamin kimi də çox ciddi. Bəli, ciddi bir problemdir yəni. Yəni, müzakirəmiz başa çatdı. Biz bugün kredit şərtlərində nələr dəyişməlidir müzakirə elədik və parlamentdən gözləyəcəyik növbəti müzakirələri ki, nələr dəyişdi və birlikdə yenidən müzakirə eləyəcəyik. Hələlik bu həftəlik bu qədər. Bu həftəlik bu qədər. Yeni həftədə, bazar ertəsi 18:20-də fərqli mövzuda yenidən görüşəcəyik. Hələlik. Sağ olun.